لا إله إلا الله، لا إله إلا الله، لا إله إلا الله. Birinci hisse. Atacan. Alacan. Atacan. Alacan. Ay cemaat. Ay cemaat. Ay cemaat, ben burada ilişim kalmışam. Hala çıkıp gelirsiniz. Kosrav. Kosrav, hala gelirsen. Mehtaç, Sima, Sermez. Eşitmişsiniz, ben burada ilişim kalmışam. Hala gidiyorsunuz? Sadık. Sadık. Mənə niyə elə baxırsan? İndi azan veriləcək. Məyər imsaka durmaq istəmirsən? İmsak vaxtı olub. Deyəsən yuxu görürdün. Pis yuxu görmüsən? Dur hacı, dur. İndi azan veriləcək, vaxt azdır. Tez ol, dur. Demədin axı, nə yuxu görmüsən ki, belə fikrə getmisən. Qəribə bir yuxu gördüm. Gördüm ki, metroda ilişib qalmışam. Heç kim mənə kömək eləmir. Uşaqlar da metrodan çıxıb getdilər. Sima, Xosrov, Məhtac, Sərməst.
onları nə qədər çağırsam da, sanki məni görmürdülər. Sakitcə çıxıb gedirdilər. Görürsən, 100 dəfə bunu sənə desəm də sən razılaşmırdın. Bu, yeni açmaq istədiyin mağaza ilə bağlı yaydığın söz söhbətin şərinə görədir. Çox sağ ol, xanım. İndi onların birinin adına mənim bir mağaza açmağımı sən şər sayırsan. Mən də elə bunu deyirəm. İndi sənin oğlun, qızın, gəlinin, kürəkənin, nəvələrin hamısı oturub gözləyir ki, görəsən babaları hansını daha çox istəyir. Onsuz da Məhtac ilə Simanın münasibətləri yaxşı deyil. Mağazanı onların hansının adına sənədləşdirsən, o biri səndən incəyəcək. Əgər nəvələrindən birinin adına salsan, yenə də o birilər incəyəcək. Sənin yuxunun yozumu bax budur. Çox gözəl. Fürsət düşən kimi ürəyindəki sözlərini yuxumun yozumu kimi mənə qəbul elətdirmək istəyirsən. Bunu deməliydim. İstəmirsən qəbul eləmə. Yuxumda atamla anamı da gördüm. Nə qədər çalışdım, onlarla söhbət eləyə bilmədim. İndi Ramazan ayının əvvəlidir. Onları yada salmağımızı istəyirlər. Axı boynunda onların haqqı var. Neçə dəfə demişəm onları ziyarət eləyək. İndi də geç deyil. Səfərə gedeyim. Özdə Ramazan ayında. Qəribə söz danışırsan. Görmürsən ki, mağazanın açılışı ilə məşğulam. Bilmirsən nə qədər işim var. Onsuz da sənin həmişə işin var. İş, iş, iş. Yenə də iş. Məncə onları ziyarət eləsək yaxşı olar. Həm onların ruhu şad olar, həm də ki, sən səfərə gedib biraz istirahət eləyərsən. İndi bunun vaxtı deyil. İnşallah başqa bir vaxt. Həmişə belə deyirsən. Əgər dilim qurusun, Allah eləməsin, bir daha belə fürsət olmasa onda necə? Bilirsən ki, insan heç vaxt bir saatdan sonra başına nə gələcəyini bilmir. Nə qədər ki, sən məni öldürməmsən, durum gedim namazımı qalam. İnşallah 120 yaşına qədər kölgən üstümüzdən əskik olmaz. Artıq istəmirsən, elə 120? Onda daha mən dünyada olmayacağım, amma sən olacaqsan. Allah eləməsin. Allahu Ekber. Hacı, uşaqları axşam iftara çağırmışam. Sən də yubanma. Evdə çatışmayan bir şey yoxdur ki? Yox. Sima gələndə hər şeyi alıb gətirəcək. Sən sadəcə gələndə şirniyyat al. Hikmətə deyərəm gedib alıb gətirsin. Bugün mənim işim çoxdur. Xuda hafiz. Allah amanında.
Başa düşebilmedim. Birdenbire buna ne oldu böyle? Hacı tələsirsinizsə, metro stansiyası bax bu tərəfdə yaxındadır. Metro ilə geçsəz yaxşı olar. Mən də gedib bir usta tapıb gətirərəm, gəlib görsün ki buna ne oldu belə. Buyurun. Çalış maşını tez düzəlt. Gün ortadan sonra işim çıxdı. Gedib Sadiqə də baş çəkməliyəm. Baş üstə hacı, baş üstə. Çalışaram tez düzəldim. Özünüzdən müğayət olun hacı. İcazə verin sizə kömək edeyim. Kəliyinizi yuxarı qaldırın. Biraz qabağa gəlin. Ayağınızı eskalatörün üstünə qoyun. Belə. Elə burada dayansız yaxşı olar. Nə olub? Sözün var? Niyə elə baxırsan? Əgər sənin gözlərin heç nəyi görmürsə, xeyr. Daha sənə sözüm yoxdur. Elə bil atasının maşınında oturmuşam. Buna bir bax. Buyurun, siz burada əyləşin. İndiki uşaqlar artıq böyüklərə hörmət qoymurlar. Gəlin, siz də burada əyləşin. Yox, yox, çox sağ olun, durmayın. Yox, durmayın, özünüz əyləşin. Çox sağ olun. Ay cəmaat! Ay cəmaat! Nəsə bir hadisə baş verir? Sizə nəsə olur? Yox, yox, heç nə olmuyor. Salam Hacı ağa. Salam cənab Rəhmət. Burada nə işin var? Hacı ağa, sizə bir söz demək istəyirdim. İşdən qovulmağın haqqındadırsa, mənə aidiyyatı yoxdur. Gedib Sərməzlə danışmalısın. Hacı, Sərməz tapşırıb ki, məni içəri buraxmasınlar. Xahiş edirəm, sadəcə bir dəqiqə. Sadəcə bir dəqiqə mənə qulaq asın. Yaxşı. Gəl içəri görüm nə deyirsən. Hacı ağa, valla mən bilmirəm sizə nə deyiblər, amma mənim heç bir günahım yoxdur. Ay qardaş, oruc ağzınla niyə yalanlanan diçirsən? İki həftə xəbərdarlıq eləmədən işə gəlməmsən, sonra da gəlib Sərməzsə dava eləmsən. İndi də deyirsən ki, mənim günahım olmuyor. İcazə versəz, mən sizə hər şey danışaram. Lap yaxşı, lap yaxşı. Andaman eləyib sızlamağın lazım deyil. Qısa olaraq mənə danış görüm nə baş verib. İki həftə bundan qabaq xəbər verdilər ki, atam ölüm ayağındadır. Mən yazdıq da təcili çıxıb getdim kəndə. Ora çatanda onun vəziyyəti ağırlaşmışdı. Düşündüm ki, sizə xəbər eləyim, amma unutdum. Sonra da atam, üstünüzə sağlıq. Allahın rəhmətinə qovuşdu. Allah rəhmət eləsin. Allah səbir versin. Allah sizin ömrünüzü uzun eləsin.
Buna görə də mən bir həftə məcbur olub kənddə qalmalı oldum. Qaydanda da gördüm ki, cənab Sərməst məni işdən qovub. Onunla dava eləmək əvəzinə bu olanları açıb ona danışaydın. Əgər davanı mən başlamışamsa, Allah mənə lənət eləsin. Bütün bunları ona da danışdım. O da mənə başsağlığı vermək əvəzinə dedi ki, hamı ölür, ölən şəxsi də bastırırlar. Sonra da bir fatihə verirlər, hər şeyi qutarır. Daha bu adətlər nəyə lazımdır? Dedim ki, cənab Sərməst, mənə hörmətsizlik eləsən eybi yoxdur. Ancaq ölən şəxsin hörmətini saxla. Birdən necə oldusa, qulağımın dibindən möhkəm vurdu. Mən də özümü saxlaya bilmədim. Bir səhv idi elədim, bağışlayın. Mənim bu dediklərindən xəbərim yox idi. Əgər o bir qələt eləyibsə, sən vəziyyəti daha da pisləşdirmisən. İşçilərin gözünün qabağında onu vurmuşsan. Pərz eləyək ki, o mənim kürəkənim deyil. Axı o sənin müdüründür, düzdür? O bu şirkətin direktorudur. Belə eləməli idin? Bilirəm, Hacı ağa. İndi mən bir səhvə yol vermişəm. Siz mənim haqqımın tapdalanmasına imkan verməyin. Hacı ağa, mən 5 ildir ki burada sizin üçün işləyirəm. İmkan verməyin ki çörək pulu qazanmağıma mane olsun. Yaxşı, indi mənə qulaq as. Hər işin bir yolu var. Əgər mən indi səni öz işinin başına qaytarsam, əslində Sərməsti təhqir eləmiş olacaq. Onda işçilər onun sözünə qulaq asmazlar. Yaxşısı budur ki, özün gedib Sərməstlə danışıb bu problemi həll eləyəsən. Axı, cənab Sərməst mənim şirkətə girməyimi qadağan eləyir. Orası mənlikdir. Mən onu razı salacağım ki, yanına gedəndə səni bir də incitməsin. Ancaq indi bunun vaxtı deyil. Qoy bir neçə gün keçsin, onun hirsi soysun sonra. Hacı ağa, yəni... Dedim ki, özüm onunla danışacağım. Allah sizdən razı olsun. Kölgəniz üzərimizdən əskik olmasın. Mən özüm sənə xəbər eləyəcəm. Get. Qulaq as, bilirsən nə var? Ona əməlli başlı dərs verməlisən. Başa salmalısan ki, baldızı ilə oyun oynamasın. Əlbəttə, əzizim, sən... Salam. Əleyki salam. Deyirəm, o danışdığın adamla sağollaşıb dəstəyi qoysaydın, yaxşı olardı. Salam əleyküm, Hacı ağa. Salam. Nə olub, niyə belə yubanmısınız? Yolda maşın xarab olmuşdu. 100 dəfə demişəm ki, bu köhnəlmiş maşınınızı satın, gedin özünüzə müasir maşın alın. Mənə qulaq asmışsınız axı. Mən bir ömürdür ki, bu maşınla yaşayıram. Bir-birimizə söz vermişik ki, ömrümüzün axırına kimi birlikdə olacağıq. Bəh, bəh, onda qaynanama deyəcəm ki, sizin başqa sevgiliniz də var. Bəlkə o bu işə çarə tapar. Nə var, nə yox? Bunlar son aldığımız malların sənədləridir. Bütün işləri də yoluna qoymuşam. Gedib mağazaya da baş çəkmişəm. Hər şey qaydasındadır. Sadəcə bircə o qalıb ki, siz bir istixarə eləyib dükanın açılış gününü və saatını müəyyənləşdirəsiniz. Biz də gedib açılış üçün hazırlıq görək. Necə deyərlər, artıq təntənəli açılışın vaxtı gəlib çatıb. Rəhmətin məsələsi necə olacaq? Bu məsələ artıq bağlanıb axı. Ancaq o gəlib başqa sözlər danışırdı. Sizin yanınıza gəlmişdi? Hə. Qəllət eləmişdi. Bütün işçilər şahid idilər. Deyirdi ki, atası öldüyünə görə işə gələ bilməmişdi. Səhvinə görə də peşman idi. Bağışlanmağı üçün mənim vasitəçilik eləməyimi istəyirdi ki, bu iş həll olunsun. Hacıcan, sizin ürəyiniz yumuşaqdır. Belə olmaz axı. Mən bunların dilini yaxşı bilirəm. Mən ona dedim ki, şirkətin icraçı direktoru sizsiz. Gəlib sizinlə danışmalıdır. Bilirsiniz, Hacı. Mən sizin sözünüzü yerə sala bilmərəm. Amma əgər belə getsə, işçilərin yanında artıq mənim hörmətim olmayacaq. Əksinə, hörmətin artacaq. Hamının gözü qabağında, onu vurmusan. Onu işə qaytarsan, böyüklük göstərmiş olacaqsın. Axı, Hacıcan... Əzizim, onun ailəsi var. Arvad uşağının ki, günahı yoxdur. Baş üstə. Mütləq. Mən ki, sizin sözünüzü yerə sala bilmərəm. Mənim bu dünyada sizdən başqa bir qaynatam yoxdur. Yaxşı, uşaqlıq eləmə. Haranı imzalamalıyam? Budur, buranı imzalayın. Bunlar son aldığımız malların sənədləri. Bunlar da keçən həftə verdiyimiz sifarişlərdir. Buranı imzalayın, daha vaxtınızı almaq istəmirəm. Gəlmək olar? Bəh, bəh, Məhtab xanım. Nə əcəb səndən? Salam, cənab Sərməst. Əhvalınız necədir? Sima bibi necədir? Salam, Məhtab xanım. Nə yaxşı belə sizi burada görürük.
Yəqin ki, yeni mağazayla maraqlanmaq üçün gəlmişsiniz. Yox, əslində babacan, əgər sizə mani olmuramsa, biraz söhbət eləməyə gəlmişdim. Bu nə sözdür, qızım? Gəl içəri, gəl. Onda icazənizlə mən də yavaş-yavaş gedim. Baba ilə nəvənin söhbətinə mani olmamalıyam. Sənin canın üçün. Sən dedin, mən də inandım. Məyər mən bu qədər axmağam? Yaxşı. Nə baş verib ki, Məhtab xanım universitetdən çıxan kimi mənim yanıma gəlib. Qoy mən özüm gəlişinin səbəbini tapım. Afa, hamınız axşam iftara bizim evə dəvət edeyim. Məhtac da anana deyib ki, əgər Samanla Sima orada olsalar, elçilik barədə söhbət açılacaq. Məhz elə buna görə də sənin bizə gəlmək fikrin yoxdur. Atam sizə nəsə deyib? Yox, atam heç nə deməyib. Sadəcə ananı çox yaxşı tanıyıram. Sənin indi Sərməstə necə baxdığını da gördüm. Sərməstin yanında mənimlə danışmaq istəmədin. Çünki elçilik məsələsi var. Kaş ki, belə olardı, babacan. Anamla Sima bibinin arasındakı münaqişə mənim gələcəyimi məhv eləyir. Məyər yenə də nəsə baş verib? Hə? Anamın dayı oğlu Səvşini tanıyırsınız? Hə. İndi o öz yoldaşından ayrılıb, qayıdıb gəlib bir anda yenidən evlənmək istəyir. Anası Pəri xanım da anamla danışır deyib ki, bu həftənin axırında mənim elçiliyimə gələcəklər. İnşallah atam buna razı deyil, düzdür. Ey dadı bidad. Başa düşə bilmirəm, məhtac necə razı ola bilər ki, onun yeganə qızı çıxıb gedib. Dünyanın o biri başında elə bir adamla yaşasın ki, bilmir o kimdir, nə iş görür. Anam da Sima bibimlə olan münaqişəyə görə, inadla elə hey deyir ki, Əfşin çox münasib bir adamdır. Mən gedib xaricdə daha yaxşı təhsil ala bilərəm. Atan nə deyib? Bədbəxtlikdən atamı razı salıb. Atam da deyib ki, həftə sonunda elçiliyə gələ bilərlər. Lap yaxşı. Mən axşam onlarla danışacağım. Ancaq səndən bir söz soruşmaq istəyirəm. Öz aramızda qalacaq. İstəyirəm mənimlə açıq danışasan, qızım. Yaxşı? İndi mənim yanıma gəlməyin Əfşinlə evlənmək istəmədiyinə görədir, yoxsa həqiqətən də sən Samanla evlənməyi arzulayırsan, hə? Babacan, siz məni yaxşı tanıyırsınız. Mənim ümumiyyətlə gedib xaricdə yaşamağa marağım yoxdur. Bu mənim ruhuma uyğun deyil. Əfşinə gəlincə isə mən nə onu yaxşı tanıyıram, nə də ki onun yaşayış tərzi, əqidəsi və düşüncəsi ilə mənim əqidə və düşüncələrim bir-birinə uyğun gəlir. Bərək Allah. Zaman haqqında da... Babacan, icazənizlə mən gedim. Bağışlayın ki, vaxtınızı aldım. Amma mənim sualıma tam olaraq cavab vermədin, ha? İndi əsas məsələyə keç. Bir hissəsini dedin, bir hissəsi qaldı. Yaxşı, mən uşaqlıqdan Samanla böyümüşəm. Ona baxanda ürəyindən keçən hər şeyi görə bilirəm. Əlbəttə, anamla atam Saman haqqında müsbət fikirdə olmadıqlarına görə haqlıdırlar. Çünki həm təhsilini davam eləməyib, həm də münasib bir işi yoxdur. Əslində bu məsələ məni də çox narahat eləyir. Bilirsiniz... Belə bir adama necə arxalanmaq olar? O hələ özü-özü ilə nə inəcəyini bilmir, babacan. Amma... Dediklərindən belə çıxır ki, sənin cavabın tam olaraq mənfi cavab deyil. Yəni, onu istəyirsən. Düz başa düşmüşəm? Babacan, mən artıq getməliyəm. Bağışlayın. Lap yaxşı, get. Xudahafiz. Xudahafiz. Yarım saata? Yarım saata ki, bunu həll eləmək mümkün deyil. Sənin keçən həftədən mənə 400-500 tümən borcum var, yadından çıxartma, ha? Hə. O qapı ona görə bağlı idi ki, içəri girən şəxs əvvəlcə qapını döysün. Atam da deyir ki, bu qədər kimlə danışır, zəng vurub ona düşə bilmirəm. Yaman əsəbləşib. Çıxanda qapını bağla. Araş, sonra danışarıq, sağ ol. Alo? İki saatdir kimlə belə çənə döyürsən? Dostlarından biri ilə söhbət eləyirdim. Yəqin ki, buna da qadağa qoymaq fikriniz yoxdur. Heç olmasa, biraz ağlın var. Özündən betər dostlarından oturub danışmağın yerinə. Bir başını qaldır, ətrafına bax.
Axı yenə də nə baş verir? Dur gəl şirkətə, babanın səndən işi var. Babamın? Babamın məndən nə işi var? Onu bura gələndən sonra başa düşəcəksən. Atacan, indi mənim işim var. Onsuz da biz axşam olara gedəcəyik. Yarım saatdan sonra burada olmalısan. Birinci mənim yanıma gələrsən. Məhtabla mən mütləq gələcəyik. Amma bu gün məhtac biraz halsızdır. Ona görə üzrlü hesab edərsən. Yox, atacan. Nə bahanə? Gəlməməyimizin heç bir bəhanəsi ola bilməz. Bilirsən, məhtac ən çox ona görə narahatdır ki, birdən Allah eləməsin, Sima orada elə bir söhbət edər ki, arada narazılığa səbəb olar. Bilirsiniz də, onda aləm dəyəcək bir-birinə. Sonradakı onların hər ikisini yaxşı tanıyırsınız, xasiyyətlərini də yaxşı bilirsiniz. Birdən elə bir hadisə baş verə bilər ki, qarşısını ala bilmərik. Baş üstə. Baş üstə atacaq. Hökmən. Yox, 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 lazım deyil. Yox, mən özüm onunla danışaram. Yox, ata, arxayın ol. İnşallah görüşərik. Baş üstə. Deməli, axırda öz bildiyini elədin, hə? Mən neynəməliydim? Atam israr elədi, dedi ki, mütləq gəlməlisiniz. Onun sözündən sonra nə deyim? Heç nə. Bu vaxta qədər sən atanın bir sözünü iki eləməmisən. Kosrov, sənin artıq 40 yaşın var. Hələ də ona deyə bilmirsən ki, ata, mənim ailəm, həyat yoldaşım var. Bir qərara gəlmək istəyəndə o bədbəxtin də razılığını almalıyam. Ay məhtac, niyə vəziyyəti gərginləşdirirsən? Sadə bir iftar qonaqlığına gedib, bir saat oturub qayıdıb gələcək. Burada nə var axı? Düz deyirsən. Gedib bir saat orada oturub sənin bacın Sima xanımın danışdığı cəfəngiyatları qulaq asmalıyam, sonra da buna görə baş ağrısı çəkməliyəm. Xanım, axı sənin Sima ilə nə işin var? Mənim Sima ilə heç bir işim yoxdur. Amma o həmişə mənim əsəblərimlə oynamağa çalışır. Xanım, zəhmət olunsa biraz sakitləş, gör mən nə deyirəm. Xeyr, əvvəlcə sən qulaq as, gör mən nə deyirəm. Bax, əgər biz ora gedəndən sonra Sima yenidən məhtabla o avara qalmış oğlu haqqında söhbət eləməyə başlasa, mən buna dözə bilməyəcəm. Durub çıxıb gedəcəm. Sonra demə ki, niyə belə elədin? Niyə onların hörmətini saxlamadın? Bu sözləri səndən eşitməyim. Nə olar? Onda mən özüm Sima ilə danışaram. Ana! Ana! Anacan, hara belə? Nənəngilə gedirəm. Maşını aparma, işim olacaq. Bu nə deməkdir? Mən maşınla bazarlıq eləməliyəm. Nəyə görə özünə motosiklet alırsan? Bax, onun benzini yoxdur. Onda taksi çağır. Axşam da tez gələrsən. Nənən hamını iftara dəvət eləyib. Xudahafiz. Baş gözünü düzəldib gəlsəydin, yaxşı olmazdı. Babanı tanımırsan? Axı bu nə saç düzümü də özünü bu hala salmışsan? Babamın məndən xoşu gəlməsi üçün gedib öz görkəmi dəyişə bilmərəm. Mən də elə bunu deyirəm də. Əgər sən də başqaları kimi gəlib onun yanında biraz babacan, babacan deyib özünü göstərə bilsəydin, dəbilqəni qabağına qoyub burada oturmazdı. Babamın məndən işi yox imiş. Bura çağırmısınız ki, həmişə dediyiniz sözləri təkrar eləyəsiniz. Xeyr, bu dəfəki sözlərim həmişəkilərdən çox fərqlidir. Soruş gör, bir saat bundan qabaq bura kim gəlmişdi? Yaxşı, kim bura gəlmişdi? Sənin Leylin bura gəlmişdi. Məhtab? Bəli, Məhtab. Məhtabın burada nə işi var? Mən deyilə bunu deyirəm də. Başqalarından geri qaldığını deyəndə də bax, bunu nəzərdə tuturdum. Səncə bu son vaxtlarda nəyə görə hamı gəlib babanın ətrafında fırlanıb özünü göstərir? Yeni açacağımız mağazaya görədir. Məhtab? Hiss olunur ki, onu qətiyyən tanımamısınız. Əksinə, onu çox yaxşı tanıyıram. Həm onu, həm də onun əziz atasını. Bu sənsən ki, eşq məhəbbətdən başın açılmır, ətrafından xəbərin olsun. Məhtab xanımın burada nə işi var? Universitetdən çıxıb gəlib babasının yanına. Xeyr ola, məhər onun qaş gözünə aşiqdir, əlbəttə yox. Atasının ondan ala bilmədiyini almağa gəlib, başa düşdün? Atacan, axı nəyə görə Xosrov dayımə qarşı olan bədbinliyinizdən əl çəkmək istəmirsiniz? Xeyr oğlum, mən bədbin deyiləm. Sadəcə onu yaxşı tanıyıram. Qarşımda kim olduğunu bilirəm. Xəbərim var, yeni açacağımız mağazanın bütün işlərini mən görmüşəm, bütün zəhmətini mən çəkmişəm. İndi oturub gözləməliyəm ki, başqaları gəlib oranı ələ keçirib, ora sahib çıxsınlar. İmkan verim gəlib geçsinlər. Onda əmin olun ki, dediyiniz o adam Məhtab deyil. Atacan, xahiş edirəm, bu yeni mağaz ilə bağlı yeni problem yaratmayın. Onsuz da anamla Məhtac xanının arasındakı ixtilafa görə çox əziyyət çəkirik, bəsdir. Bu qədər sadə olma, oğlum. Mən özümü ona görə belə həlak edirəm ki, o mağazanın yarısı sənin olmalıdır.
Eğer bu dükkan senin adına olsa, onda Mehtas Hanım her gün bu sözü senin yüzüne vurabilmeyecek ki, niye bekarsan, başa düşürsen? Hosrof dayın da geri çekilecek. Onun da yüreğindedir ki kızını sana versin. Ahı niye öz menafiğin hakkında düşünmürsen oğlum? Aslında düz deyirsiz. İndi biz ne inemeliyik? İndi ki babanın özü seni bura çağırıp onun damarını tutmalısan. Onun fikrini değişip özüne taraf çekmelisin. Aydındı? Hı? Ha. Onda dur görey. Tez ol dur ayağa, biz götünü kaydıya sal, aldın canımı. Baban ne dese yok demezsen. Onun bir sözünü iki eylemezsen. Ne dese diyersen baş üstüne babacan. Düz deyirsiniz babacan. Siz bizim büyüğümüzsüz babacan. Ellerinizden öpürem babacan. Elə danışmalısan ki senin sözün onda təsir koysun. Başa düştün? Özünü möhkəm bir adam kimi göstər. Möhkəm danış. Mənim kimi. Mənim oğlum sən axı. Söndür bunu görüm. Onda çıxar ağzından. Saçlarına bir bax. Tüklərin dümdüz durub. Düzəl saçını. Oh, salam mənim əziz nəvəm. Necəsən Samancan? Yaxşıyam. Keç orada əyləş. Gəl, keç əyləş. Otur. Yaxşı, de görək, haradasan, niyə görünmürsən? Yəqin iş tapmısan, ona görə səni görə bilmirik, ha? Yox, iş tapmamışam, bekaram. Vaxtımın çoxunu da evdə keçirirəm. Yox, Hacı ağa, mən axşamlar evə gələndə anası deyir, hələ işdən gəlməyib. İşləməyinə işləyir, amma... Yaxşı, laf, yaxşı. İndi keçək əsas məsələyə. Nəyə görə səni bura çağırdığımı demək istəyirəm. Bugün Məhtab bura gəlmişdi. Bəli, bilirəm. Hə? Məhtab gəlmişdi? Nə işi var idi? Heç nə, bir məsələ haqqında mənimlə məsləhətləşməyə gəlmişdi. Sonra da evlənmə, elçilikdən söhbət düşdü, adın çəkildi. Mən onun dediklərinə qulaq astım. İndi də səni çağırdım, görüm sənin fikrin nədir. Vallah babaca, mənim fikrim ciddidir. Bildiyiniz kimi bir neçə dəfə onlara elçiliyə getmək istəmişik, ancaq anamla Məhtac xanımın arasındakı kinki durətə görə Məhtac xanım bu işə mane olmağa çalışır. Qulaq as. Məhtac xanımla ananın nəyə görə yola getmədikləri ilə mənim heç bir işim yoxdur. Ancaq xüsusilə bu məsələdə Məhtac xanım haqlıdır. Babaca! Nə demək istəyirsən? Məhtac qayğı keş anadır. Onun tək bir qızı var. Mütləq öz qızının gələcəyini düşünməlidir. O sadəcə səndən bir yaş kiçikdir. Ancaq bir müddətdən sonra doktorluq dərəcəsi alacaq. O öz ayaqları üstündə durub özü üçün işləyib qazanır. Bəs sən necə? Təhsilini davam elətdirmədin. Əməlli başlı bir işində yoxdur. Dediyin kimi vaxtını çoxunu da evdə keçirirsən. Belə yaşamaqla qadını xoşbəxt edə bilərsən? Problem təhsil və işim deyil. Problem başqa məsələdir. Əksinə, Məhtab xanımı narahat eləyən məhz elə bulardı. Bunu sizə özü dedi? Bəli, özü mənə dedi. Və tamamilə haqlıdır. Bilmək istəyir ki, onun həyat yoldaşı hansı peşənin sahibidir, ailəsini necə dolandıracaq, axı boş bekar gəzməklə, inad eləməklə, evdə oturmaqla ailə saxlamaq olar? Mənim bekar olmağımın səbəbi budur ki, özümə görə münasib iş tapa bilmirəm. Qulaq as, boş-boş danışma. Danışdıqların cəfəngiyyatdır. 100 dəfə sənə dedim ki, gəl burada atanla mənim yanımda işlə. Ancaq mənə qulaq asmadın. Dedin ki, ora münasib deyil. Bura sənin üçün münasib deyil. Babacan. Axı, mən bütün günü masa arxasında oturub eyni işlə məşğul olmağı bacarmaram. Zavodun işçilərinə nəzarət eləmək də mənim işim deyil. Məncə, Məhtab xanım da buna razı olmaz ki, onun babasının şirkətində onun atasının əl altında işləyim. Hacı ağa, mənim oğlum danışmağı yaxşı bacarmır. O burada işləmək istəyərdi. Amma indiki cavanlar zövqlərinə uyğun bir iş tapmaq istəyirlər. İnşallah Məhtab xanım doktorluğunu alandan sonra ixtisasına uyğun gözəl bir işə başlayar. Əlbəttə ki, gələcək həyat yoldaşının da səviyyəli bir işdə çalışmağını istəyər. İndiki zamana gənclərinin saç düzümü, geyimləri, bir də ki, səviyyəli işdə işləmək arzularına gərək mane olmayasan, cavandılar. Lap yaxşı, lap yaxşı. İndi sən söz verirsən ki, münasib bir iş tapandan sonra Məhtab xanımın qoyduğu bütün şərtləri qəbul eləyəcəksən? Babacan, mən həm sizi, həm də Məhtab xanımı çox istədiyimə görə heç vaxt sizlərə yalan danışa bilmərəm. Siz sadəcə çalışın, onun atası ilə anasının razılığını alın. Ondan sonra bütün şərtlərini qəbul eləyəcəm. Kişi kimi söz verirsən? Kişi kimi söz verirəm. Hacı ağa, indi ki siz belə bir xeyir işin səbəbkarı oldunuz, bu gənclərə dəstək oldunuz. Deyirəm, əgər... Məsləhət bilirsinizsə, yeni mağazanı da bu gənclərdən birinin adına sənədləşdirək. Qoy Xosrovla Məhtac xanım da bunların gələcəyindən arxayın olsunlar. Ondan sonra da saman öz zövqünə uyğun özü üçün bir iş qurar. Bununla da onların hər ikisinin gələcəyi təmin olunar. Bu həm onların, həm də gənclərin istəyidir. Problemlər də həllini tapar. Lap yaxşı. Onların gələcəyinin təmini məsələsi sonraya qalsın. Əvvəlcə qoy sizin şahzadə özünü doğrultsun. Doğrudan da sən nə danışdığını başa düşmürsən. Məyər nə dedim ki?
Çox yaxşı danışdım. Çox yaxşı danışdın. Bütün lazımsız sözləri dedin, amma lazım olan şeylər haqqında heç nə demədin. Bu nə deməkdir ki, siz hansı şərtləri qoysaz, mən onu mütləq qəbul eləyəcəm, hə? Əgər sabah baban mağazanı sənin adına salandan sonra toy vaxtında dayın gəlib desə ki, bizim şərtimiz budur, mağaza məhtəbin adına salınmalı və sənədləşdirilməlidir, sən onların bu şərtini qəbul eləyəcəksən? Siz mənim gələcəyimə görə narahatsız, yoxsa o mağazanın? Bunu bilmək istəyirsən? Bəli. Bunu bilmək istəyirsən? Bəli. Narahatam ki, səndən heç nə çıxmayacaq. Salam, cənab Sərməst. Bu dərsin həyat yoldaşı gəlib. Dedim ki, hacı burada yoxdur. Baş üstə, cənab. Hacı, bu etiketlər ixracı nəzərdə tutulan mallar üçündür. Hamısı təsdiqlənmiş və standartlara uyğun etiketlərdir. Ölkə daxilində satışı nəzərdə tutulan mallar üçün isə xüsusi bir etiket hazırlayırıq ki, orada bütün rənglər... Bir dəqiqə. Bəli. Hacı, Hikmət gəlib. Deyir ki, qaynınız gilə getməlisiniz. De ki, gözləsin. Bir neçə dəqiqə gələcəm. Ölkə daxilində satışı nəzərdə tutulan mallar üçün isə bunların xüsusi bir formaya salınması... Bunları mənim otağıma göndər, orada yaxşı. Baxıb sonra sənə cavab verəcəm. Onda deyin görün, mən o üç balaca uşağı necə saxlamalıyam? Axı, Qüdər sizin üçün işləyirdi. O sizin üçün işlədiyi bir vaxtda qəzaya düşüb öldü. İndi o öldüyünə görə onun ailə üzvləri də acından ölməlidir. Qulaq as, Nərgiz xanım. Birincisi, Qudəz müqavilə əsasında bizlə işləyirdi. Hər dəfə yükümüzü maşına vurub aparanda pulunu alırdı. O bizim daimi işçimiz deyildi axı. İkincisi, onun qəzaya düşməsinin də, ölümünün də səbəbkarı özü olub. Sükan arxasında yuxlayıb, bir maşın yükümüzü məhv eləyib bizə ziyan vurub. Üçüncüsü, həmin vaxt mən hacı ilə danışdım. Allah rızasına biraz pul verdi, mən də o pulun hamısını gətirib sizə təqdim elədim. Siz də Qudərzin bütün pullarının ödənilməsinə dair razılıq sənədinə qol çəkdiniz. Məyər belə deyil. Xahiş eləyirəm, məni başa düşün. Axı mən o 100 min tümənlə neyniyə bilərdim? Bizim Qudərzə borcumuz olmayıb axı, ay bacı. Vallah o pulu da sadəcə Allah rızasına verdik. Axı başqalarının səhvinə görə niyə biz məsuliyyət daşımalıyıq? Mən sizdən sədaqə almaq üçün bura gəlməmişəm. Gəlmişəm deyim ki, Qudər sizin üçün işləyərkən qəzaya düşüb. Heç olmasa siz də onun ailəsinə köməklik eləyin. Ay bacı, axı keçən dəfə mən sizə dedim. İnşallah tezliklə yeni mağazamız açılar. Onda gələrsiz yanıma, mən sizi bir işlə təmin eləyərəm. 6 ay əvvəl də bu sözləri demişdiniz. Amma heç bir xəbər çıxmadı. Baqqal dükanı deyil ki, 2 günə açılsın. Tehranın ən yaxşı yerində yerləşən böyük bir mağazadır. Hələ mən səni orada işə düzəltmək üçün gərək nə qədər adama xahiş eləyəm. Amma söz vermişəm, öz sözümün üstündə də duracam. Buna əmin ola bilərsən. İndi bir də durub hacının yanına getmə, ha. O artıq sənə kömək eləyib. Gedib orada da, buradakı kimi onu borclu çıxartmaq istəsən, əsəbləşəcək. Heç mən də sənə kömək eləyə bilməyəcəm. Əziz bacım, sən 6 ay dözmüsən. Bundan sonra da 2 həftə döz. Cəmi 2 həftə. 2 həftə səbrin olsun. Özüm sənə bir iş tapacam. Özüm zəng eləyib səni çağıracam. İndi gedə bilərsən. Get bacım, get. Ay bacı, niyə durub mənə baxırsan? Get də. Araşdırdın ki, niyə xarab olmuşdu? Elə ciddi problem yox idi hacı. Çox maraqlı idi. Usta gəlib maşının yanına çatan kimi mühərrik dərhal işləməyə başladı. Amma mən işimi ehtiyatlı tutmaq üçün bütün hər yerini yoxlatdırdım. Bir də bizi yolda qoymasın. Yəqin mütləq 50-60 tümən bizdən çıxmalı idi, hə? Hacı, bir söz deyəcəm, amma xətrinizə dəyməsin, ha. Bu maşın artıq öz ömrünü yaşayıb. Biraz pul xərcləyib özünüzə əməlli başlı bir maşın almalısınız, təzə. Sən də elə Sərməst kimi danışırsan. Eşit, əgər mən maşınımı dəyişmək istəsəm, onda onun sürücüsünü də dəyişəcəm. Heybi yoxdur. Mən sadəcə öz fikrimi dedim. Razılaşsaz da, razılaşmasaz da öz işinizdir. Həmişə qulluğunuzda hazıram.
Buyur hacı. Maşını yolun ortasında saxlama. İndi gəlirəm. Baş üstə hacı. Salam hacı, hoş gəlmisiniz. Salam Raziye xanım, siz necəsiz? Allaha şükür, yaxşıyıq. Afaq xanımı gətirməmisiniz? Yox, yox, mən sadəcə sizi dəvət eləməyə gəlmişəm. Dostum, sirdaşım ardadır. Keçin içəri, evdədir, keçin. Ya Allah! Hoş gəlmisiniz. Sadık, bir bax gör bizə kim gəlib. Salam, ay Sadık. Çox vəfasız olmuşsan, ay hacı. Heç nə demə, heç nə demə. Belə sözlərinlə həqiqətən də məni utandırırsan. Bu nə sözdür deyirsən, hacı? Bilirsən öz gəlişindən məni nə qədər sevindirdin. Mən də çox şad oldum. Danış görək, birdən-birə nə oldu ki, bizi belə yada saldın? Əvvəla sizi axşam öz evimizə iftara dəvət eləməyə gəlmişəm. Axşam uşaqların hamısı bizə gələcək. Gəlişinizdən Afaqın xəbəri yoxdur. Əgər gəlsəz, çox sevinər. Heyf ki, sizə gələ bilməyəcəyik. Çünki axşam iftara öz qonağımız olacaq. Hı, qoy olsun, onu da özünüzlə bizə gətirərsiniz. Gözümüz üstə yeri var. Yox hacı, elə də yaxın adam deyil. Deyirəm birdən buna görə narahat olar, lazımdır. Yaxşı, o kimdir axı? Döyüş yoldaşlarımlandır. Hər il Ramazan ayının əvvəlində iftara bizə gəlir. Bəhanə gətirirsən, ha? Bəhanə nə deməkdir, hacı? İnşallah başqa vaxta gələrəm. Yaxşı, hacı, sözümün birini dedin. Bəs ikinci məsələ nə idi? Vallahi, ikinci məsələ birinci məsələdən vacibdir. Ancaq sən söz verməlisən ki, mənə yox deməyəcəksən. Sən əvvəl sözü de, ondan sonra məndən şərt kəsərsən. Valla, bu elə bir məsələdir ki, sən bunu yalnız mənim ölümümdən sonra biləcəksən. Aha, lap yaxşı. Onda dur get, öləndən sonra gələrsən. Ancaq bu çox ciddi məsələdir. Afaqın da bundan xəbəri yoxdur. Xeyir olsun, hacı. Elə bil, tamam başqa adam olmuşsan. Dünən axşam çox maraqlı bir yuxu gördüm. Hə, Allah xeyrə calasın. Bu yuxun barədə mütləq səninlə söhbət eləməliyəm. Yaxşı, bu nə yuxu idi belə? Valla... nə oldu? Sadiq. Oksigenini getirdim. Bağışla. Sözümə devam elə. Sağ ol, gedə bilərsən. Afaqdır. Nə gözləyirsən, cavab ver. Hacı, sən harda qalmışsan? Uşaqların hamısı gəlib, amma sən yoxsan. Valla, sözün düzündür, qardaşın gildiyim. Onları da iftara dəvət eləməyə gəlmişdim. Yaxşı, bəs onda niyə gəlmirsiniz? İftara az qalıb axı. Axşam iftara onların özlərinin qonaqları olacaq. Qonaqları da dəvət elə, birlikdə gəlin. Mən də qardaşına dedim ki, öz qonaqları ilə birlikdə gəlsinlər bizə. Amma məsləhət olmadı. Yaxşı, necə məsləhətdirsə, ona da Raziyə xanıma da salamımı çat. Onlar da sizə salam göndərirlər. Bəs sən nə vaxt gələcəksən? Elə indi burdan çıxıb yola düşəcəm. Mənə ayrı sözün yoxdur ki. Gələndə şirniyyat almalıydın, yadından çıxarmamısan?
Yox, almışam, maşındadır. Gələndə gətirərəm. Yaxşı, hələlik. Bəh-bəh, əllərinə sağlıq, qızım. Sənin nə gözəl zövqün var, maşallah. Sən gəl, İcazə geç. İcazə verin, özüm aparam. Yox, əzizim, sən çadradasan. Sənin üçün çətin olar, keç əyləş. Buyurun, xoş gəlmişsiniz. Sadiq də sizi gözləyir. Çox sağ olun, siz buyurun. Salam mənim əziz dostum. Bəh-bəh. Səni görməyə çox şad oldum. Salam. Necəsən? Çox sağ ol, qardaş. Xoş gəlmişsən, səfa gətirmişsən. Deyəsən, pis vaxta gəlmişəm. Qonağınız var. Yox, əşi. Yad adam deyil. Elə özümüzünküdür. Salam, cənab. Salam əleyküm. Hacı Fəttah Sultani bacımın həyat yoldaşıdır. Bu da Zöhrab həkimdir. Onun haqqında sənə çox danışmışam. Çox şad oldum. Mən də həmçinin. Sizin tərifinizi çox eşitmişdim. Sizi görməyə arzulayırdım. Mən sizi əvvəllər hardasa görmüşəm. Elə siz də üzdən mənə çox tanış gəlirsiniz. Bağışlayın, deyəsən, mən sizə mani oldum. Yox, narahat olmayın. Mən sadəcə öz dostuma, sirdaşıma baş çəkməyə gəlmişdim. Artıq getməliyəm. Qaniyə belə tələsirsən. Valla, özüm bilirsən. Əgər sizə mani oldumsa, başqa bir vaxta gələ bilərəm. Buyurun, əyləşin. Valla, məni elə indicə çağırdılar. Xanımların sözünü mütləq yerinə yetirmək lazımdır. Bundan sonra qardaşının yanında qala bilmərəm. Bəli. İcazənizlə, sabah gəlib səninlə dediyim o məsələ haqqında söhbət edəcəm. Bəhanələr gətirməyini istəmirəm. Bu məsələdə mütləq mənə kömək eləməlisən. O da baş üstə. Çox sağ ol. Apaqla uşaqlara da salam deyəsən. Baş üstə. Salamat qalın. Sağ olun. Qalxmayın, oturun. Allah amanında. Sağ salamat. Raziyə xanım, icazənizlə artıq mən getməliyəm. Sağ olun. İftara qalsaydınız çox yaxşı olardı. Əminsiniz ki, sizə mani olmadım? Əlbəttə əminəm. Onun özü bu gün evlərində iftar qonaqlığı verir. Ona görə də getməli idi. Sağ olun. Yaxşı, de görək vəziyyətin necədir? Rahat nəfəs ala bilirsən? Ciddi bir şey yoxdur? Yox, Allaha şükür. Hələ ki yaxşıyam. Sən necəsən? Yaxşıyam, Allaha şükür. Anamın vəziyyəti necədir? Valla, heç bir dəyişiklik yoxdur. Yenə də əvvəlki kimi narahatdır. Bu yaxınlarda əməliyyat olunmalıdır. Allah şəfa versin. Mehdilən nə xəbər? Bir şey tapa bilib? Xeyr, heç nə. Bir neçə gün bundan qabaq axtarış qrupunun üzvləri ilə görüşdüm. Hələ ki, heç bir nəticə yoxdur. Heç nə yoxdur. Film 2013-cü ildə Salam studiyasında dublaj olunmuşdu. Bağışlayan və Mehriban Allahın adı ilə. İkinci hissə. Yenə nə oldu buna? Məyər demirdin ki, hər yerini düzəltdirmisən? Bəli, hacı. Düzəltdirmişdim. Görürsünüz ki, səhər tezdən indiyə kimi yaxşı işləyib. Allahu əkbər. Başa düşə bilmirəm, axı birdən-birə nə oldu buna? Sabah aparıb maşını yaxşı bir yerdə təzdən düzəltdirərsən. Bu maşın bizə elə çox lazım olacaq. Baş üstə, hacı. Sabah mütləq eləyəcəm. Hikmət, onu gördün? Kimi? Ehtiyat ol, ehtiyat ol! Sağdılar. Sürücü dərhal keçinib. O birisi sağdı, amma vəziyyəti çox ağırdı. Məncə o da keçinəcək. Əgər sağdır, sonda kömək elə onu maşına qoyub xəstəxanaya aparaq. Zarafat eləyirsən? Bizi heç kim görməmiş. Tez ol, dur, aradan çıxaq. Dur, hacıcan, dur. Para çıxaq, gedək. Məyər demirdin ki, onlardan biri sağdır. Biz təcili onu xəstəxanaya çatdırmalıyıq. O elə bir vəziyyətdədir ki, biz onu xəstəxanaya aparınca keçinəcək. Neynəmək istəyirsənsə elə. Para çıxıb gedirsən? Hacıcan. Bu yazıqları biz burada belə atıb çıxıb gedə bilmərik axı. Bilirsən, o da öləndən sonra nə olacaq?
Mən bədbəxt olacağım. Onların hər ikisinin də qətli mənim boynumda qalacaq. Qətli nə deməkdir? Məyər biz onları qəsdən öldürmüşük? Əlbəttə öldürmüşük. Özü də birini yox, ikisini öldürmüşük. Axı buna qətil deyilmir. Bəli, əgər onları bu vəziyyətdə burada atıb çıxıb getsək, onda qətil törətmiş olacağıq. Onda da bu mənim boynumda qalacaq. Bəs onda mən nə etməliyəm? Onsuz da bu hadisəyə görə artıq mən də ölmüşəm hacı. Ağlıq eləmə. Heç olmasa birinin həyatını xilas edə bilərik. Bəs əgər alınmasa necə? Maşını idarə elədiyini öz boynuna götürə bilərsən? Hikmət. Hə. Hacı, əgər məni həbs eləsələr, bəs onda de görüm. Mənim ailəmə, arvad uşağıma kim baxacaq hacı? Oturub burada nəyi gözləyirsən? Dur gedək hacı. Mən getdim. Sənin də ürəyin nə istəyirsə elə. Heç məni başa düşmək istəmirsən. Hikmək! Hara! Hə. Ar olsun sənə hacı Fətta. Axı, niyə sən belə bir səhvə yol verdin? Sənin kişiliyin budur. Niyə onları qoyub qaçdın? İndi sən hansı üzlə evə gedəcəksən? Deməli, yuxumun yozumu bu idi. Bu müsibət mənim başıma gəlməli idi. İlahi, axı, niyə məni belə bir sınağa çəkdin? Axı, onlar kim idilər ki, birdən-birə əcəlləri gətirdi, bizim qarşımıza çıxdılar? Onlar kim idilər? Həmin adam idi, gördün? Hacı, bayaq da belə sözlər danışıb fikrimi yayındırdığınıza görə bu hadisə baş verdi. Yəni sən onu görmürsən? Görmürsən? Yəni sən onu görmürsən? Yəni sən onu görmürsən? Görmürsən? Çatdıq, hacı. Allah onlara rəhmət eləsin. Axı, bu nə hərəkət idi biz elədik? Hacı, bu mənim günahım deyildi. Fikrimi yayındırdığınıza görə bu sizin günahınız idi. Bəli, bu mənim günahım idi. Bəs onda biz niyə qaçdıq? Nəyə görə o saqqalına kömək eləmədik? Hacı, onsuz da bizim əlimizdən heç nə gəlmirdi. Artıq olan olmuşdu. Hacı. Əgər maşının nömrəsini götürüblərsə... Heç bilirsən, bizi naqibət gözləyir. Hacı, artıq geriyə heç bir yolumuz yoxdur. Hər şey qutarıb, hacı. Hacı, artıq mən çıxıb getməliyəm. Ayrı əlacım yoxdur. Sən də neynəmək istəyirsənsə elə. Amma xahiş eləyirəm, mənim ailəmin də qayğısına qalarsan. Hara çıxıb gedirsən? Hara gedirsən, Hikmət? Hikmət! Hara gedirsən, Hikmət? Allah aqibətini istədiyi kimi eləsin. Bugün mənə qəbir əzabı yaşatdın. Afad! Sima!
Afak. Hara çıxıb getmisiniz? Niyə bu evdə heç kim yoxdur? Hacı Fəttah Sultanı sizsiz? Soruşdum, Hacı Fəttah Sultanı sizsiz? Bəli, o mənəm. Siz kimsiz? Siz mənlə gəlməlisiniz. Nəyə görə? Haqqınızdakı şikayətin araşdırılmasına görə. Şikayət? Nə ilə əlaqədar? Əgər mənlə gəlsəz, hər şeyi başa düşəcəksiniz. Elə indi. Mən bu axşam iftar qonaqlığı verirəm. Lap yaxşı. İcazə verin, ailəmə xəbər verin. Sizin evinizdə heç kim yoxdur. Yaxşı. Mən elə bu dəqiqə qayıdıram. Buyurun, maşına minin hacı. Buna minim? Bu maşın xarabdır. Neçə illərdir bu vəziyyətdədir. Buyurun, əyləşin. Cənab, axı sizin, deyirəm adınızın nə olduğunu mənə desəydiniz, yaxşı olardı. Tanış olmaq üçün çox vaxtımız olacaq. Bizim hələ çox işimiz var. Sizinlə tanış olduğuma görə çox şad olardım, amma məni səhv başa düşməyin. Mən indiyə kimi sizi görməmişəm. Kimin məndən şikayət elədiyindən də qətiyyən xəbərim yoxdur. Nə ilə əlaqəli olduğunu da bilmirəm. Məni hara apardığınızı da bilmirəm. Bilmirsiniz, yoxsa özünüzə elə aparırsınız ki, güya heç nədən xəbəriniz yoxdur? Əgər baş vermiş qəzanı nəzərdə tutursunuzsa, Allaha şükür sizin hər şeydən xəbəriniz var. Özünüz yaxşı bilirsiniz ki, o hadisədə mənim heç bir günahım olmayıb. Bu hadisə daha sonra araşdırılacaq. Hazırda sizin haqqınızda başqa bir şikayət araşdırılır. Axı, hansı Allah bəndəsi gedib məndən şikayət eləyib, heç olmasa mən bunu bilməliyəm. Düzdür. Qudərs rəhimi. Qudərs rəhimi? Yadınızdadır, yoxsa yadınıza salmağımı istəyirsiniz? Qudərs. Sürücü Qudərsi deyirsiniz? Allaha şükür, elə də unutqan adam deyilsiniz.
Allah sizin ölənlərinizə də rəhmət eləsin. Deyəsən, sizin başqa işiniz yoxdur. Axı, Qüdərz Rəhimi necə gedib məndən şikayət eləyə bilər, hə? Şikayət eləyən adam hər kimdirsə, o həm sizə ələ salıb, həm də məni. Mənim üçün sürücü işləyən Qüdərz, 6 ay bundan qabaq, bir qəza nəticəsində dünyasını dəyişib, əzizim. Hər halda belə şikayət var və mütləq araşdırılmalıdır. Bəlkə həyat yoldaşı gedib məndən şikayət eləyib. Əgər mənim ona ödəməli olduğum, onun zəhmət haqqını nəzərdə tutursunuzsa, mən onun bütün pullarını artıqlaması ilə həyat yoldaşını ödəmişəm. Mən demədim ki, onun həyat yoldaşı şikayət eləyib. Qüdərz Rəhimi şəxsən şikayət eləyib. Hə, lap yaxşı. Məsələ aydındır. Siz ya məni kiminləsə səhv salırsınız, ya da ki, özünü Qüdərz Rəhimi kimi təqdim edən bir nəfər gəlib sizi aldadıb. Artıq mən arxayınam. Ciddi məsələ deyil. Tezliklə onunla üzləşəndən sonra sizə hər şey aydın olacaq. Qüdərzlə? Yaxşı, mən hazıram. Bismillah. Görəsən bura haradır? Hacı Fətta. Yəqin ki, qorxundan o axmaq hikmətə baş qoşduğuna görə bütün bunlar sənin başına gəlir. Görəsən, axı bu kimdir? Bəlkə mən yuxu görürəm. Ola bilsin ki, mən yenidən bir yuxu görürəm. Bəs niyə evdə heç kim yox idi? Afaqlı uşaqlar hara çıxıb getmişdilər? Əgər mən yuxuda deyiləmsə, bəs onda yuxuda gördüyüm bu adam kim daxı gəlib məndən əl çəkmir? Nəyə görə bugün hara getsəm bu adam mənim qarşıma çıxır? Bəlkə də bu bir cindir. Bismillahirrahmanirrahim. Qulə oldu bir Rəbbin nəs, Məlikin nəs, İləhin nəs, Min şəril vəsvasil xənnəs, Əlləzi yüvəsvisü fi sudurin nəs, Minəl cinnəti vən nəs. Allah özün kömək ol. Bismillah. Bağışlayın. Heç olmasa mənə deyə bilərsiniz ki, biz hara gedirik? Deyin görüm, axı siz kimsiz? Məni hara aparırsınız, hə? Hiss olunur ki, qorxmusuz, cənab sultani. Mən qorxmuşam? Axı, ay Allah bəndəsi, hansı səbəbə görə gəlib məni öz evimdən belə götürüb aparırsınız? Güya ki, 6 ay bundan qabaq ölmüş bir adam gedib məndən şikayət eləyib. Axı, qardaş, belə də iş olar? Allah bilir ki, indi məni hara aparırsınız? Əgər fırıldaqçı deyilsinizsə, sənədlərinizi təqdim edin. Məyər yarım saat əvvəl qəzat öyrətməmsiniz? Qəzat öyrətmişəm? İnşallah yalan danışmaq fikriniz yoxdur. Vallah, yəqin siz də bilirsiniz ki, o hadisədə mənim heç bir günahım olmayıb. Bilmək istəməzdiniz, qəzat öyrədəndən sonra hansı hadisələr baş verdi? Biz qəzat öyrədəndən sonra hansı hadisələr baş verdi? Bura haradır?
Məyər suallarının cavabını bilmək istəmirdin? Gəl. Haradır? Nəyə görə biz bura gəlmişik? Axı sənə nə deyim, ay Hikmət? Cənab, mənə deyə bilərsiniz biz niyə bura gəlmişik? Axı, bura necə bir yerdir ki, burada bir nəfər də olsun adam yoxdur. Tələsmə, hacı. Az qalıb, indi çatacağıq. Ay möhtərəm insan. Ay qardaş. Ay mömin. Ay, Ali cənab. Axı, sənə necə müraciət edeyim? Ağsaqqal bir adamam, heç olmasa yaşıma görə mənə biraz hörmətin olsun. Mənim yaşım iki sənin yaşın boydadır, başa düşürsən, iki sənin yaşın qədərdir. Mənim təngi nəfəsliyim var. Vəziyyətim elə də yaxşı deyil. Allah bilir ki, elə biz nə qədər yol gedəcəyik. Qutarmaq bilmir, bu nə qədər çəkəcək. Ay, qardaş. Axı, mən səninlə necə danışım ki, məni başa düşəsən? Özümü yaxşı hiss eləmirəm, mən xəstəyəm. Təcili ayaq yoluna getməliyəm. Deməli, gedə bilərəm, hə? Əgər vacibdirsə... Hər ikimizin canından da olsun, çox vacibdir. Buyur, hacı. Çox sağ ol. İndi qayıdacağım. Söz verirəm, atacaq. Sizin canınıza, anamın canına. Onun qəlbini qırmaq. Əgər vəsiyyətimi yerinə yetirməsən, səni bağışlamayacaq. Səni bağışlamayacaq. Biraz yubandın, hacı. İnşallah məni aldadıb, qaçmaq haqqında düşünmürdün. Yox, bu nə sözdür? Sizi müşahidə eləmək mənim üçün çox xoşdur. Sizin kimi gözəl bir insanı aldatmaq olar. Mənə elə gəlir ki, sizinlə birlikdə olduğum anlar mənim ömrümdən sayılmır. Gedək. Hara? Bu tərəfdən.
Həkim xanım, mən onun qızıyam. Narahat olma. Xahiş edirəm, eğer atım annesi olubsa mənə deyil. Özünüz elə. Mənə düzünü deyil. Sən də soruş olma. Nə lazım da deyil, yaşamış. Xahiş edirəm sizdən. Mənim atama nə olur? Hay Allah. Xanım, narahat olma. O simadır, o starədir, o da samandır. Onlar mənim uşaqlarımdır. Axı, nə baş verir? Çəkil kənara görüm nə olub. Bəlkə yoldaşımın başına bir iş gəlib. Xeyri yoxdur, hacı. Sən mənlə getməlisən. Sənin cavabın oradadır. Nədir, xoş söz başa düşmürsən? Mən gedib orada nə baş verdiyini görməliyəm. Axı da görüm sən kimsən? Məndən nə istəyirsən? Nəyə görə mən sənə qulaq asmalıyam? Mənlə gəl, hacı. Hə? İnanın mənə, bir həkim kimi bu xəbəri sizə açıb demək çox ağırdır. Kaş ki, sizə şad bir xəbər verə biləydim. Ancaq çox təəssüf ki, artıq xəstənin yaşamasına heç bir ümid yoxdur. Cənab həkim, yəni... Xosrov, nə baş verib? Burada nə işiniz var? Çox təəssüf ki, apardığımız bir neçə testin və yoxlamanın nəticəsində xəstədə əlacı mümkün olmayan kliniki ölüm müşahidə edilmiş və bütün ixtisaslı həkimlər tərəfindən təsdiqlənmişdir. Nə demək istəyirsiniz, həkim? Yəni, deyirsiniz ki, hacı bir daha ayılmayacaq? Dedim axı, xəstədə klinikə ölüm müşahidə olunub. Bunun da heç bir əlacı yoxdur. İndi biz onu sadəcə süni nəfəs aparatının kömək ilə həyatda saxlamışıq. Atacan. Atacan. Xosrov, mən sağam, buradayam. Bəs sürücü necə oldu? Təəssüflər olsun ki, o elə hadisə yerində dünyasını dəyişib. Hikmət? Görəsən Hikmətə nə olur? Sağdılar. Deyəsən sürücü ölüb. O birinin də vəziyyəti çox ağırdır. Sağdır, amma məncə çox yaşamayacaq. Əgər hələ də sağdırsa, onu təcili xəstəxanaya çatdırmaq lazımdır. Başıma hava gəlib, hələ nə qədər ki bizi görməyiblər, aradan çıxmaq lazımdır. Aradan çıxmalıyıq. Məyər demirsən o sağdır. Əgər ona kömək eləməsək, o da öləcək. O elə bir vəziyyətdədir ki, sağ salamat gəlib xəstəxanaya çıxmayacaq. Sənə deyirəm, dayan. Bu yazıqları burada atıb gedə bilmərik. Bilirsən, o da öləndən sonra nə olacaq? Bədbəxt olacam. Hər ikisinin də qətli mənim boynumda qalacaq. Mənim, başa düşdün? Qətil nə deməkdir? Məyər biz onları qəsdən öldürmüşük? Əlbəttə ki, öldürmüşük. Özdə birini yox, ikisini. Axı, buna qətil deyilmiş. Əgər onları bu vəziyyətdə atıb getsək, bax onda qətil törətmiş olacağıq, onda! Bilirsən ki, onda da bu mənim boynumda qalacaq? Çünki mən sürücü olmuşam, mən həbs olunacam. İndi mən nə eləməliyəm? Onsuz da bu hadisəyə görə artıq mən ölmüşəm. Nasir, dur gedək, nə olar, dur! Axmaqlıq eləmə. Təcili onları xəstəxanaya çatdırmalıyıq, heç olmasa birinin həyatını xilas edirlərik. Yaxşı, tutaq ki, mən razılaşdım. Bəs onda de görüm maşını idarə elədiyini öz boynuna götürməyə hazırsan? Bunu eləyərsən, hə? Yox, eləməzsən. Əlbəttə eləməzsən. Qulaq as. Mənim arvad uşağım var. Əgər həbs olsam, onlara kim baxacaq? Özün bilərsən. Amma mən getdim. Xudafiz. Gəl, Mahmud. Gəl. Mahmud! Ölüblər. Nə qədər gec deyil, gəl aradan çıxaq, gəl. Məhtab. Qızım, zəhmət olmasa o plovu mənə ver. Buyurun, bibi. Siz bunun zəhmətini çəkin. Mən də gedim növbəti yeməyə gətirim. Məhdadcan, Xosrov yubanmayıb ki? Vallah, nə deyim, Hacı xanım. Siz oğlunuzu məndən daha yaxşı tanımalısınız. Mən o çəhirdə zəng eləmişdi. Deyir ki, 5 dəqiqə kimi çataram. Fəttah da nəsə yubanır. Məhdadcan,
Kızım, bir zeng vur gör hacı niye yubanır. Ürəkdən ürəyə yol var. Adını çəkən kimi zəng vurdu. Gördün anacan? Bəli. Buyurun, eşidirəm. Bəli, mən onun nəvəsiyəm. Sərməst. Xosrov. Axı mən sağam. Bunlar səhv eləyirlər. Sərməst. Afaq. Sima. Məni görmürsünüz. Axı mənə heç nə olmayıb. Xosrov. Sənə deyirəm ki, mən sağam. Xeyri. Xosrov. Xosrov. Hacı, dedim axı. Bu qeyri-mümkündür. Xosrov. Artıq çox keçdi. Onlar səni görə bilmirlər. Onda belə çıxır ki, sən də Əzrailsan? Mənim canımı almağa gəlmirsən? Xeyr. Bəs onda sən kimsən? Elə bildim, artıq başa düşmüsən. Yəni, demək istəyirsən ki, sən mələksən? Onda yəqin ki, sən də mələklərin varlığını danmaq istəməzsən. Belə çıxır ki, mən ölmüşəm. Ölümün bir neçə addımlığındasan. Sən Cəbrailsan, hə? Onu yalnız övliyalar görə bilərlər. Sən də özünü övliyə hesab eləyirsən. Mən də adlı sanlı bir adamam. Doğrudan, sən kimsən? Dünyaya gəldiyin gündən sənlə bir yerdə olan kəs. İndi də kömək eləmək üçün yanındayam. Səndən şikayət eləyiblər. Unutmamısan? Şikayət eləyiblər? Kim eləyib? Qudərz rəhimini niyə belə tez unutdun? Başa düşə bilmirəm.
Nəyə görə o məndən şikayət eləməlidir? Məyər ona pislik eləmişəm? O öləndə bir maşın malımı məhv elədi. Mən isə əvəzində ailəsinə köməkliyə elədim ki, çətinlik çəkməsinlər. Yalnız sənin dediklərinə əsaslanmaq olmaz, hacı. Gedib onun da sözlərini eşitməliyik. Yaxşı, qulaq asın, cənab. Heç bilmirəm sizə necə müraciət edeyim. Günahı olmayan şəxsin cəzadan da qorxusu olmaz. Bizi üzləşdirin, görün məndən nə istəyir. Sənin ölümün hələ qətləşməyib, hacı. Odur ki, onun olduğu yerə gedə bilməzsən. Yəni, mən hələ ölməmişəm? Yəni, qayıtmağıma hələ də ümid var? Onda bunu mənə əvvəldən deyəydin də, ay Allahın əziz və sevimli mələyi. Sən az qala ki, Əzraildən betər mənim canımı alacaqdın. Bəs də, dil tökmə, hacı. Burada heç nə sənin istədiyin kimi olmur. Baş üstə. Demək istəyirdim, onu görə bilməzsən. Onu görmək üçün bərzəx aləminə getməlisən. Bərzəx? Məyər bura bərzəx deyil? Bu sənin yeganə çıxış yolundur. Əlbəttə ora getmək elə də asan bir məsələ deyil. Bunun qarşılığını deməlisən. Lap yaxşı. Əgər mənim başqa əlacım yoxdursa, ora getməyim üçün nə lazımdırsa, nə lazımdırsa hamısını verəcəm. Deyəsən, heç nəyə başa düşməmsən, hacı. İndi artıq nəfəs almağın da öz əlində deyil. Hələ var dövlətini demirəm. Bir də ki, var dövlətin burada heç bir işinə yaramayacaq. Burada kiməsə rüşvət verib ələ ala bilməzsən. Mənim heç kimə rüşvət verməyə fikrim olmayıb. Sən dedin ki, bunun qarşılığını ödəməlisən. Mən də dedim ki, baş üstə, gözüm üstə ödəyəcəm. Nə qədər lazımdırsa ödəyəcəm. Bunun qarşılığını axirətiniz üçün yığdığınız xeyir əməllərinizin biri ilə ödəməlisiniz. Bərzəx aləminə salih əməlinizin hesabına gedə bilərsiniz. Həyatım boyu mən nə qədər xeyirli işlərlə məşğul olmuşam. Allaha şükür ki, siz məni uşaqlıqdan tanıyırsınız. Bütün əməllərimdən xəbəriniz var. Ürəyiniz nə istəyir eləyin. Hansı xeyir əməlim mənim işimə yarayacaqsa, özünüz buyurun, deyin. Bəli. Sənin gördüyün bütün xeyir işlərdən xəbərim var, hacı. Bilirəm ki, xeyirxah insan olmuşsan, nə qədər insanlara köməkliyə eləmsən. Bilirəm ki, neçə illərdir qayının sadiqin müalicə xərclərini sən ödəyirsən. Əslində, sənin bu xeyir əməllərinə görə bir çox günahların silinib. Amma indi baxıb görməliyik ki, bu xeyir əməllərindən bugün üçün hansısa qalıb ya yox. Çox sağ olun. Yəni, mənim qazandığım bütün savablar günahlarımın hesabına yox olur. İndi artıq mən əli boş qalmışam. Adamı çətinə salırsınız. Boş-boş danışmağın xeyri yoxdur, hacı. Fikirləş gör, hansı xeyir əməlinin qarşılığında sənin bərzəx aləminə getməyin mümkün ola bilər. Vallahi, xeyirxahlıq eləməkdə əlimdən gələn əsirgəməmişəm. Ehtiyacı olanlara da kömək eləməyə çalışmışam. Lap yaxşı, əla. İndi o əməllərindən birini mənə de. Vallahi, bir imkansız ailə mənə müraciət eləmişdi, qızlarına cehiz almaq üçün pulları yox idi. Qızlarının cehiz pulunun yarısını mən ödədim. Qəbuldur. Hacı. Bəli. Allah yolunda gördüyün xeyir iş lazımdır. Əminsən ki, yalnız Allah yolunda onlara kömək eləmsən? Yoxsa istəyirdin, cəmaat desin, Hacı Fəttah çox yaxşı insandır. Valla, sözün düzü, hər ikisi düzdür. Bəşər övladıyıq da. Hərdən adamın ürəyi istəyir ki, bunu başqaları da görsün. Mənə elə gəlir ki, o qıza köməkliyim deyib, bunu ki, heç kim dana bilməz. Yalnız Allah yolunda olan əməlin. Hacıcan, bilirəm ki, bayram qabağı işlərinin səhnən artıq çoxdur. Amma sizi çox yaxşı tanıdığıma görə, həm də xeyrxah bir insan olduğunuzu bildiyimə görə qəbulunuza gəlmişəm. Əlbəttə ki, xoş gəlmisiniz. Əgər nəsə köməkliyə eləyə bilərəmsə, buyurun. Sizi Əkbərə görə narahat eləmək istəyirəm. Tanıyırsınız da onu. Bəli, bəli. Yazıq çox pis vəziyyətə düşüb. Borcları çoxalıb. Borclarını istəyənlər də ondan əl çəkən deyillər. Şikayət eləyib onu həbs elətdiriblər. Buna görə fikirləşdi ki, tanış adamlardan biraz pul toplayıb ona köməkliyə eləsək yaxşı olar, hacı. Yəqin ki, siz də bizə dəstək verərsiniz inşallah. Əlbəttə, əlbəttə. Yaxşı. Nə qədər pul lazımdır? Təxminən 4 milyon tümən pul lazımdır. İnşallah sizin kimi dostların sayəsində bu pulu yığıb, bayram qabağı onu azad elətdirmək istəyirik ki, getsin, ailəsinin yanında olsun. Sadəcə 4 milyon tümən lazımdırsa, hamısını ödəməyə hazırım. Doğru deyirsiniz, hamısını. Başqa heç kimə demə. Sadəcə bir şərtim var. Bu məsələ səninlə mənim aramda qalsın. Heç kim bunu bilməməlidir. Allah köməyiniz olsun. Çox böyük savab qazandınız. Çox böyük savab qazandınız. Axı sən niyə mənə gülürsən? Mən bu işi Allah rizası üçün gördüm. Doğrudan, hacı? Ay.
Hacı İbrahim başka insanları da bu xeyir işdə iştiraka dəvət eləyə bilərdi. Amma sən buna imkan vermədin. Bunu yalnız Allah rızası üçün eləmədin. Özünü Hacı İbrahimin yanında xeyirxah insan kimi göstərməyə çalışdın. Əslində sən həmin vaxt öz niyyətinə görə savabını qazandın. Hacı İbrahim oradan çıxandan sonra sənin haqqında başqa cür düşünməyə başlamışdı. Onun yanında sənin hörmətin və etibarın artmışdı. Amma hacı, sənin o xeyir əməlindən bu günün üçün heç bir şey qalmayıb. Eybi yoxdur. Mən 3 ilə yaxındır ki, xeyriyyə təşkilatlarının birində qeydiyyatda olan kimsəsiz bir uşağı himayədarlığa götürmüşəm. Heç kimin bu məsələdən xəbəri yoxdur. Hətta həmin təşkilatın işçiləri də mənim üzümü görməyiblər. Bu məsələni birinci dəfə mən sənə danışıram. İnşallah ki, bu da riya sayılmaz, heç olmasa bu əməlim qəbul olunur. Xeyr, bu əməlin qəbul olunur. Çox şükür, sonda qəbul olunan bir əməlimiz tapıldı. Bu əməldə salih əməllərin siyahısından çıxarılacaq. Bunun qarşılığında səni bərzəq aləminə aparacam. Fətta, yadda saxla, orada vaxtın az olacaq. Bu fürsətdən istifadə eləməyə çalışmalısan. Bunu da bil ki, bu səfər sənin üçün heç də asan olmayacaq. Qudərs! Qudərs! Mənəm, Fəttah! Fəttah Sultani! Axır ki, gəlib bura çıxdın, Hacı Fəttah. Qudərs! Sənin ləyəm Qudərs! Bəs sənin insafın necə oldu? Axı, mən sənə nə pislik eləmişəm ki, gedib məndən şikayət eləmsən, hə? Haqlısan, heç nədən xəbərin yoxdur. Qudərs öldü, hər şey qutardı getdi. Artıq onun ailəsinin haqqını kim yeyirsə yesin, cəhənnəmə yesin! Axı, mən sənin ailənə əlimdən gələn köməkliyi elədim, ay müsəlman! Mən öləndən sonra heç olmasa, bir dəfə gedib onlara baş çəkdin ki, görəsən, ölüblər, yasaqdılar. Əgər onlara kömək eləmək fikrin vardırsə, heç olmasa sənin yanında əmanət kimi saxladığım əmək haqlarımı aparıb onlara verərdim. Eşit, Qudərs, sən mənim rəsmi bir işçim olmadığım bir halda, mənim bir maşın malımı məhv eləməyinə baxmayaraq, mən sənin əmək haqqımdan əlavə ailənə yardım məqsədi ilə 1 milyon tümən pul bağışlamışam, pis iş görmüşəm. Bəs onda bu necə ola bilir ki, mənim uşaqlarım 3 aydır gecələr ac yatırlar. Arvadım da gedib onun bunun evini yığışdırır. Allah, mən onlara köməkliyi eləmişəm, bu yalan deyir. Mən yalan deyirəm, Hacı Fəttah. Mən yalan deyirəm. İndiki belə oldu, yadında saxla.
Mənə olan bütün borclarımı ailəmə qaytarmayana kimi səni bağışlamayacağım. Halal eləməyəcəm, Hacı Fəttah. Eləməyəcəm. Qudərs! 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 Hara getdin? Fürsəti əldən buraxdın. Vallahi o yalan deyirdi. Burada yalana yer yoxdur, Hacı Fəttah. Onda mən yalan danışıram. Əgər sən mənim həyatımda olan bütün hər şeyi bilirsənsə, onda bunu da bilməlisən. Mən hər şeyi bilirəm, amma sən bilmirsən. Bu nə deməkdir? Əminsən ki, onun ailəsinə köməkliyi eləmsən? Əlbəttə ki, buna əminəm. Şəxsən özüm ona olan borcumdan əlavə 1 milyon tümənlik qanunu bir çək yazıb verdim sərməstə ki, onun həyat yoldaşına çatdırsın. Halbuki o müqavilə əsasında bizə işləyirdi. Öz səhlənkarlığına görə də qəzaya düşmüşdü. Ancaq mən yenə də onun ailəsinə dəstək məqsədi ilə yardımların verilməsini tapşırmışam. Hər ay onlara pul ödənilir. Sən sərməstə inanırsan? Əlbəttə ki, inanıram. O mənim kürəkənimdir. Bir ömürdür mənim üçün işləyir. Əgər o olmasa, şirkətin işi getməz. Şirkət havada qalar. Onda həqiqəti görməyə hazır ol. Bu nə deməkdir? Yəni, sərməst mənə kələk gəlir? Başa düşürəm, Nərgiz xanım. İndi siz çox ağır bir vəziyyətdəsiz. Bilirəm. O rəhmətli, hələ yaşamalı idi. Heyf ki, çox tez aramızdan getdi. Amma neynəmək olar, qismət beləymiş. Allahın istəyinə qarşı çıxmaq olmaz. Bilirsiniz ki, Nərgiz xanım, o rəhmətli müqavilə əsasında bizim üçün işləyirdi. Hacı ağa da belə bir şəraitdə sizin üçün biraz pul ayırıb ki, mən də onu sizə təqdim eləmək istəyirəm. Başa düşürəm ki, 100 min tümən ilə də böyük bir məbləğ deyil. Amma neynəmək olar? Sadəcə bu qədər verib. Allah şahiddə, əgər mənim səlahiyyətim olsaydı, bundan artığını verərdim. Amma neynəmək olar? Belə bir ixtiyarım yoxdur. Tüpürüm sənin şəxsiyyətinə. Sənə 100 min vermişdim. Bəli, bu Hacı ağanın sizə göndərdiyi 100 min tüməndir. Əlbəttə, bunun bir qəbzi də var ki, siz onu imzalamalısınız. Mən də aparıb Hacıya verməliyəm. Bu o deməkdir ki, mən bu pulu sizə ödəmişəm. Siz də imzanızla bunu təsdiq eləməlisiniz. Hacının tələbidir də, neynəmək olar? Axı, mənim savadım yoxdur. Eybi yoxdur. Mürəkkəb gətirmişəm. Barmağınızı batırıb qəbzə basacaqsınız. Buyurun. İnanmaq olmur, düzdür? Film 2013-cü ildə Salam studiyasında dublaj olunmuşdu. Bağışlayan və mehriban Allahın adı ilə. Üçüncü hissə. Sən başqalarının danışdıqları yalanlara inanmısan. Bu sadəcə onlardan biri idi. Heç bilirsən, elə bir insana inandığın üçün nə qədər insanın haqqı tapdanıb? Axı, mənim ki, bir günahım olmayıb. Özünüz də bilirsiniz ki, mənim niyyətim düzgün olub. Niyyətin düzgün olub, elədir. Bəs nəticəsi necə olub? Yəni, doğrudan özünü günahsız hesab eləyirsən? Bilirsən, məsələ necədir? Günahı törədən başqa bir insandır, amma deyəsən, bunun cəzasını mən çəkməli olacam. Burada hər şey Quranın dediyi kimi hesablanır. Həyatında hətta zərrə qədər də yaxşı iş görən adam öz əməlinin xeyrini, zərrə qədər pis iş görən adamsa öz əməlinin zərərini görəcək. Ay Allah səndən razı olsun. Mən də elə bunu deyirəm də. Düzdür, səhlənkarlıq eləmişəm. Sərməz də bundan istifadə edib mənə kələk gəlib. Onun günahlarının cavabını da mən verməliyəm. Məyər öz əməllərim sayılmır? Niyə sayılmır? Məhz salih əməllərinə görə bir çox günahların silinib. Amma hələ də bağışlanmamış bir çox günahın var ki, sənə müşkül yaradır. Yenə də məni günahkar çıxarır. Məyər Allahın dərgahında saysız hesabsız mələklərin olduğu bir yerdə ayrı bir mələk tapılmırdı ki, heç olmasa gəlib biraz da mənim salih əməllərimdən danışsın.
Axı mən nə günah iş görmüşəm? Get Allaha şükür elə hacı. Şükür elə ki, hələ dünyanı bir dəfəlik dəyişməmsən. Yoxsa indi belə donvurma ilə yox, dəhşətli atəşlə cəzalandırılardın ki, ona qətiyyən dözmək mümkün olmazdı. Vallah yadımda olduğu qədər bunu deyə bilərəm. Əgər nə vaxtsa bir günah səhvə yol vermişəmsə, mütləq öz səhvimi düzəltməyə çalışmışam. Amma sənin elə səhvlərində olub ki, onları düzəltməyə fürsətin olmayıb. Sənə demişdim axı. Əgər zərrə qədər də pis əməlin olubsa, onun zərərini mütləq çəkəcəksən. İndi necə, hacı? Yenə günahlarını danmaq istəyirsən? Yox, danmaq istəmirəm. Mənim boynumda bir borcum var idi ki, onu ödəyə bilməmişəm. Ödəmək istəyirdim. Amma alınmadı. Yəni, əcəl möhlət vermədi. Həmişə belə olur. Düşünmədiyin bir vaxtda əcəl gəlib, səni haqlayır. Heç olmasa siz mənə kömək edin. Siz bir mələksiz, Allah yanında böyük hörmətiniz var. Mənə şəfaət edin ki, ikinci bir fürsət verilsin. Gedim, öz borcumu ödeyim, sonra qayıdım. Söz verirəm, and içirəm ki, öz səhvimi düzəldəcəm. Bu mümkün deyil, hacı. Sənin istədiyin mənim əlimdən gəlmir. Axı, niyə? Bəs onda sən necə bir mələksən, hə? Və ma minna illa ləhu məqamun məlum. Yəni, biz mələklərin Allahın yanında müəyyən məqamımız, xüsusi bir səlahiyyətimiz var. Sənin dediyin mənim əlimdən gəlmir, hacı. Əgər mənim qayıtmağa fürsətim olmasa, onda mən haranın daşını başıma salım? İndi sən de, mən gedim neyniyim? Mən sənin ölüm zamanını dəyişə bilmərəm. Amma göstərə bilərəm ki, əgər səhvlərini düzəltməmiş dünyadan köçsən, ahirətdə səni hansı aqibət gözləyir? Yalvarıram, mənə kömək elə. Məyər demirdin ki, mənə kömək eləməyə gəlmisən? Hə? Özün bir şey fikirləş. Mənim bəzi yarımçıq işlərim qalıb. Bir gün, sadəcə bir gün, sadəcə bir neçə saat, sadəcə bir neçə saatlıq möhlət istəyirəm. Gedim, sonra da qayıdacağım. İnan mənə, səhvlərimi düzəldəcəm. Söz verirəm, hər şeyi yoluna qoyacağım. Səni öz məqamına and verirəm. Özün bacarmırsansa, Allaha daha yaxın olan başqa bir mələkdən istə ki, mənə kömək eləsin. Eşit. Sadəcə şəfaət edib kiçik bir fürsət versinlər. Niyə bir işə yaramırsan? Axı, niyə mənə kömək eləmirsən? Mən indi sənə bir şad xəbər verə bilərəm. Başqalarının sənə elədikləri dualara görə, öz salih əməllərinə görə sənə belə bir fürsət verildi. Ölümün qətləşmədiyi müddət ərzində yenidən dünya həyatına qayıdıb səhvlərini düzəltməyə imkanın olacaq. Doğrudan? Nə qədər vaxtım olacaq? Qulaq asın, cənab sultani. Klinik ölüm barədə həkim yoldaşlarım sizə ətraflı məlumat veriblər. Xəstənin sağılacağına heç bir ümid yoxdur. Yəni, süni nəfəs aparatı söndürüldükdən sonra onun ürəyinin fəaliyyəti dayanacaq və bununla da xəstənin ölümü tamamlanacaq. Əlbəttə,
mən də sizin kədərinizi bölüşürəm. İndi hansı vəziyyətdə olduğunuzu başa düşürəm. Sizə elə bir söz demək istəyirəm ki, bunu açıb danışmaq mənə həddən artıq çox ağırdır. Şübhəsiz bunu eşitmək sizin üçün çox ağır olacaq. Ancaq bir həkim kimi bu haqda sizə məlumat vermək mənim borcumdur. Bildiyiniz kimi, cənab Sultani, artıq atanızın bu dünyaya qayıtması üçün heç bir ümid yeri yoxdur. Ancaq başqa elə xəstələr də var ki, sizin ailənizin və şəxsən sizin razılığınız, fədakarlığınız nəticəsində onların həyatı xilas oluna bilər. Onların yaşamasına ümid yarana bilər. Bunu nəzərə alın. Başa düşmədim. Nə demək istəyirsiniz? Klinikə ölüm keçirən bir xəstənin bədən üzvlərinin başqasına verilməsini deyirəm. Əgər siz və eləcə də ailə üzvləriniz razılıq versəz, aparatlar söndürüldükdən sonra atanızın ürəyi və böyrəkləri ehtiyacı olan başqa xəstələrə köçürülə bilər. Bununla da bir neçə nəfərin həyatı xilas oluna bilər. Bu artıq sizin qərarınızdan asılıdır. Əgər fürsət əldən getməmiş buna razılıq versəz, bir neçə başqa xəstənin həyatını xilas eləmiş olacaqsınız. Bu dünyanın işləri çox maraqlıdır. Kim inanardı ki, hacı bu vəziyyətə düşsün? Bizi həmişə bir yerdə beləcə görəndə çox sevinərdi. Dünən evdən bayıra çıxanda mənə dedi ki, Sərməst, sənə çox yaxşı xəbərim var. Amma kim inanardı ki, bunun əvəzində mən onun qəzaya düşməsi xəbərini eşidəcəm? Necədir? Nəhayət dərmanların hesabına yatdı. Halı çox pis idi. Dedim Allah eləməsin, birdən onun da başına bir iş gələr. Mən demişdim axı. Gərək o da bu gecə xəstəxanada qalaydı. Allah eləməsin, birdən gecə yarısı başına bir iş gəlsə, onda kim kömək eləyəcək? Məhtac xanım düz deyir. Xəstəxanada qalsaydı, ondan arxain olardıq. Evdə tək qalacaq. Hara baxsa hacının xatirələrindən birini görəcək. Vəziyyəti lap pisləşəcək. Mənim ki, buna etirazım yox idi. Özünüz də gördünüz ki, heç kimin sözünə qulaq asmırdı. Özüm onun yanında qalacağım. Mən də qalacağım. Sənin qalmağın lazım deyil. Yəni, əgər bir hadisə baş versə, onu həkimə aparmaq lazım olsa, sənin əlindən heç nə gəlməyəcək, əzizim. Onun yanında kişi qalmalıdır. Əgər lazım olsa, Sima ilə birlikdə yanında qalaram. Amma indi əsas məsələ budur ki, atam haqqında nəsə bir qərara gəlməliyik. Anama bunu deyək, ya deməyək. Qorxuram desək, onun ürəyi buna dözməyəcək. Nəyi ona deməkdən qorxursuz? Mən cürət eləyib deyə bilmərəm. Özüm bir dəfə dedim. Nəyi deməyə cürət eləyə bilmirsən? Nəyi mənlə gizlədirsən, qardaş? Allah eləməsin, bəlkə artıq atam ölüb mənə demirsin. Simacan, özünə ələ al. Qulaq as. Bax, biz o aparatların söndürülməsinə icazə verməyənə kimi atamın vəziyyəti elə belə olacaq. Amma nə vaxta kimi? Bəlkə Allah ona şəfa verdi. Bəlkə bir ümid yeri oldu. Yaxşısı budur, onu başqa xəstəxanaya aparaq, hə? Mən də bunu istəyərdim. Amma özün də yaxşı bilirsən ki, klinik ölüm nə deməkdir? Həkimlərin hamısı dedi ki, belə bir xəstənin sağalmasına heç bir ümid yoxdur. İndi də həkimlər başqa bir məsələ haqqında danışırlar. İndi nə demək istəyirlər? Qardaş? Hə? Qardaş? Niyə danışmırsa? Az qalır mənim ürəyim partlasın, xahiş edirəm danış, Sərməst. Söhbət bədən üzvlərinin bağışlanmasından gedir. Bədən üzvlərinin bağışlanması. Allah məni öldürsün. Allah mənim canımı alsın. Bibican. Atamın sinəsini yarıb onun ürəyini çıxartmaq istəyirlər. Ay Allah, kaş ki mən öləydim, bugünü görməyəydim. Sakit ol. Kaş ki mən nənəmizi durğuzacaqsınız, biraz sakitləşin. Ay Allah. Bilirsən, ikinizin də başı xarab olub. Gəlin, əyləşin, əyləşin. Qardaş, əgər buna razılıq versəz, valla
Anam, ürəyi partlayacaq. Axı, ay Sima, ay bacı, niyə özünü belə incidirsən? Mən nə vaxt belə bir söz dedim? Özün də yaxşı bilirsən ki, mən anamdan icazəsiz belə iş görmərəm. Heç sözümü deməyə imkan da vermədin axı. Sənə kim dedi gələsən bura? Dur çıx bayraq. Dur get. Bura sənin yerin deyil. Gəl, get kızım. Gəl əzizim. Gəl gedək. Yəni belə çıxır ki, babamız ölüb. İndi onun ürəyini başqa adama verəcəklər. Hələ heç nə məlum deyil. Sən sadəcə ona dua elə əzizim. Ağlama. Sitarə, istəyirsənsə sən evə apara bilərəm. Yox, mən burada qalacağım. Görürsən, hacı. Burada artıq ölümünlə barışıblar. İndi hər şey sənin uşaqlarından asılıdır. Hər şeyi ona deməlidirlər. Sonda da bir qərara gəlməlidirlər. Sən o tək olan Allaha and verirəm. Bir neçə dəqiqəliyə məndən əl çək. Biraz məni tək qoy. Yaxşı, hacı. Qoy sən istədiyin kim olsun. Amma yadda saxla ki, vaxtın çox azdır. Mən bir ömürlük fürsətimi əldən vermişəm. İndi mənə bir neçə dəqiqə vaxt lazımdır ki, sağollaşım. Elə bir insanla sağollaşmaq ki, bir ömür mənimlə birlikdə olub. Bir ömür... Gördün, Nafaq. Gördün, axırda sən dediyin kim oldu. Sən haqlıydın, mənsə başa düşmürdüm. Kaş ki, sənin sözünə qulaq asaydım. Kaş ki, səninlə birlikdə səfərə gedəydim. Atamın ziyarətinə. Anamın ziyarətinə. Kəş ki, sağollaşmaq üçün fürsətim olaydı. İndi mənim halıma bir bax. Mənəm Fətta. Yanındayam, amma səndən çox uzaqam. Görürsən necə peşmanam. Həsrətdəyəm. Kədərliyəm. Mənə halal elə. Haqqını halal elə, Afaq. Yaxşı, Simacan. Hacı xanımdan müğayyət ol. Mütləq. Bibican, aycan. Vallah, mən də səndən qalmaq istəyirdim. Qurban olum sənə, qızım. Narahat olma, özüm ona baxacam. Get. İcazənizlə. Sağ salamat gedin. Xudafiz, Məhtəş xanım. Xudafiz. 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 Xudafiz, dayı. Qulaq as, Sima. Əminsən ki, qalmağım lazım deyil. Özüm ona baxacam. Sən arxayın ola bilərsən. Əgər Allah eləməmiş bir şey olsa, tez mənə xəbər elə. Qardaş, xahiş eləyirəm bu gecə baş verənlər haqqında anama heç nə demə. Ürəyi buna dözməz. Yaxşı.
Hələlik. Allah amanında. Anacan, yanında qala bilərəm. Yox, əzizim, sən də gedin. Əminsən? Hə, sitarədə müğayət ol. Anan sənə qurban olsun, gedin. Hər şeyə qarşı diqqətli olmalısan. Saman, sitarə ilə gedin maşında oturun, mən də indi gəlirəm. Oğlum, yavaş sür. Yaxşı. Gedin, əziz. Xudafiz, anacan. Xudafiz, əzizim. Deyirəm, indi ki, məsuliyyəti öz üzərinə götürmüsən, hər şeyə qarşı diqqətli olmalısan. Nəyi nəzərdə tutursan? Mən nə bilim, bax gör kim gəlir, kim gedir. Diqqətli ol ki, birdən evdən nəsə itibat olmasın. Yenə nə demək istədiyini başa düşə bilmədim. Mən səbəbsiz yerə belə danışmıram. İşdir, əgər bu evdən bir şey içsə, buna görə min cür söz söhbət yaranacaq, hamı da səni qınayacaq. Mənuçehr, görürsən ki, mən də pis vəziyyətdəyəm. Nə deyim axı, mən nə lazımdırsa indiyə kimi sənə demişəm. İndi özün bilərsən. Başa düşürsən? Elə bilmə ki, mən əsassız sözlər danışıram. Bayaq məhtacın gözlərinin içinə baxsaydın, sənin bu gecə burada tək qaldığına görə necə paxıllıq çəkdiyini özün görərdin. İnan mənə, o gedib öz evlərinə çatmamış bütün bu sözləri sənin hörmətli qardaşına danışacaq. Görərsən. Gəlib bu qaranlıqda burada belə oturmağın nə mənası var? Elə bilirsən, belə fikirləşməklə nəyisə dəyişə biləcəksən? Allah atına rəhmət eləsin. O artıq gedib. Sən indi sağ qalanlar haqqında düşünməlisən. Onun yeganə oğlu kimi üzərində olan məsuliyyətin haqqında düşünməlisən. Məhtac, mən anamın halına görə nigaranam. Başa düşürsən. Ona görə nigaranam ki, anam atamın heç vaxt ayılmayacağını biləndən sonra nə hala düşəcək? Ona nə olacaq? Hələ həkimlərin sonra nə dediklərini bilsə, Allah bilir nə olacaq. Ay mənim əzizim, Hacı xanım gec ya tez bu həqiqəti qəbul eləməlidir. Amma sən də gərək bu axşam mütləq orada qalaydın. Məhtac, özün də gördün axı. Mən qalmaq istəyirdim, sima qoymadı. Özümdən çox, ona görə narahat edim ki, birdən zəng vurub elə bir xəbər verirlər ki, anam bunu eşidən kimi halı lap pisləşər. Sən gərək qalaydın, oranı sahibsiz qoyub gəlməyin düzgün deyildi. Nə demək istəyirsən? Nə demək istədiyimi çox yaxşı başa düşürsən. Bura bax, Məhtac, deyəsən həddini aşmağa başladın. Bacımdan xoşun gəlmirsə, o demək deyil nə istəsən deyə bilərsən. Atam ölüm ayağındadır, xəstəxanada can verir. Anamın vəziyyətini də özün görürsən. İndi deyirsən, belə bir şəraitdə bacımı tək qoymamalıydım ki, ağlına pis fikir gələr. Mən Simanı nəzərdə tutmurdum. Ən çox sizin o hörmətli kürəkəninizə görə narahatam. Çünki o səndən daha çox ayıqdır. İndi də bacımı buraxıb sərməstdən yapışdın. Ola bilsin ki, sən sərməsti yaxşı tanımırsan, amma mən çox yaxşı tanıyıram. O görür ki, hacının sağ qalacağına ümid yoxdur. Vəziyyətin belə olduğundan istifadə eləyib bütün işləri öz əlinə keçirmək haqqında düşünür. Məyər eşitmədin deyirdi ki, bu axşam hacı ona çox yaxşı bir xəbər verməli idi. Axı bunun məsələyə nə dəxli var? Gözlərini yumduğun üçün heç nə görmürsən. Hacı yeni mağazanı uşaqlardan birinin adına salmalı idi. Bu məsələni də mağazanın açılışında elan eləməli idi. Görəsən, hacı bu axşam sərməstə nə xoş xəbər verə bilərdi. Bunu bilməyə nə var ki? Yəni demək istəyirsən ki, sərməst onu demək istəyirdi atanın ki, atam... Atanın sözlərini təsdiq və ya təksib eləyən olmayandan sonra onun adından danışmağa nə var ki? Sən heç nə danışdığını başa düşürsən. Fərz eləyək ki, belədir. Nə olsun? Əsas məsələ sənəddir, Məhtac. Düzdür. Birdən sərməst o sənədi tapıb saxtılaşdırsa onda necə? Bunu necə biləcəksən? Məsələn, elə bu gecə qaynanasını görmək bəhanəsi ilə durub evə getsə, ananın vəziyyəti də yaxşı deyil... Evdə də heç kim yoxdur. Çox rahat şəkildə ev axtarıb sənədi tapa bilər. Yaxşı, fərz eləyək ki, sərməz sənin dediyin adamdır. Əgər o gedib atamın əşyalarını da eşələnsə, Sima durub onun üzünə baxmayacaq ki, mütləq nəsə deyəcək. Sima, onun adını elə çəkirsən, elə bil.
Hələ bilmək olmaz ki, sənəd evdədir ya yox. Bax, bu lap pisdir. Əgər şirkətdəki seyfin içində olsa, sərməst onu daha rahat ələ keçirə bilər. Onsuz da şirkətin bütün işlərindən onun xəbəri var. İndi Hacı da belə bir vəziyyətdə olduğuna görə, gedib saxta sənədlər düzəltdirə bilər ki, güya şirkətin kimlərəsə borcu var imiş. Sonra da bu pulları yığıb qoyar cibinə. Sən doğrudan da nə dediyini bilmirsən, Məhtac. Samanla Məhtabın məsələsinə görə o qədər həssas olmuşsan ki... Lazımsız yeri onların adını çəkmə. Bu məsələ ətrafında artıq bütün söhbətlər bağlanıb. Sənə başa salmaq istəyirəm ki, ayıq olmalısan. Bir gün ayılıb görəcəksən ki, hər şey əldən çıxıb, onda da artıq gec olacaq. İndiyə kimi atanın şirkətdəki işləri ilə maraqlanmamısan. Yaxşı, əgər bu sərməst gedib saxta sənədlər düzəltdirsə ki, güya şirkətin kimlərəsə borcu var imiş, sən bunu hardan biləcəksən? Ay qız, nə cəfəngiyyət danışırsan. Axı, bu nə sözlərdir sən özündən uydurursan. Məyər bu belə asandır? Bəli, şirkətin bütün sənədləri əlində olan, imza səlahiyyətinə malik olan bir adam üçün bunlar çox asan məsələdir. Nə qədər ki, şirkətin bütün sənədləri, səlahiyyətləri onun əlindədir. İstədiyi hər şeyi eləyə bilər. Yəni demək istəyirsən ki, hələ atam ölməmiş. Mən durum gedim sərməsti işdən çıxarım, düzdür? Yox, əzizim, elə deyil. İndiki belə bir hadisə baş verib, hacının sağalacağına da heç bir ümid qalmayıb, sən burada oturub belə fikir çəkməməlisən. Artıq vəziyyət dəyişib, özünü hacının varisi kimi, oğlu kimi hamıya göstərməlisən. Üstəlik, gedib o mağazanın sənədini tapmalısan ki, sərməst onu ələ keçirməsin. Yoxsa sabah görəcəksən ki, həmin mağazanı öz arvadının ya da uşaqlarının adına keçirib. Bilirsən nə var, Məhtac? Onsuz da bu gecə mənim həyatımda ən ağır gecə olub. Bundan artıq sənin şübhələrini dinləmək istəmirəm. Mənə bir yaxşılıq edə. Əgər əsəblərimi korlamaq istəmirsənsə, çıx bayıra, qoy biraz tək qalım. Xahiş eləyirəm. Yaxşı, baş üstə. Sən əllərini əllərinin üstünə qoy, otur, qoy hər şey əlindən çıxsın. أيها النبي اتق الله ولا تطع الكافرين والمنافقين إن الله كان عليما حكيما وتب ما يوحى إليك من ربك إن الله كان بما تعملون خبيرا وتوكل على الله وكفى بالله وكيلا ما شاء الله لرجل من قلبين في جوفه وما جاء لأزواجكم الهائي تظاهرون منهن أمهاتكم وما جاء لأبنائكم أبنائكم ذلكم قولكم. Yüreğin nese bir şey istemir azizim. İstəyirsən səhər yeməyinə sənin çox xüsusi bir şey hazırlayım. Allahu yaqulul haqqa və huvayyəti əssəbi əduhum liabayhum havəl əqsətu indəlləhi fəinnə ləm tələm abayhum və əqvanukum bəyni və bəyikum və ləysə ləykum cünahun fīmə əqtətum bəyni ولكن ما تحملت قلوبكم مكان الله غفورا رحيما Hamınıza demək istəyirəm ki, Hacı Ağa Sultani haqqında eşitdiyiniz xəbər tamamilə doğrudur. O qəzadan sonra artıq Hacı elə əlacsız bir vəziyyətə düşüb ki... Çox təəssüf ki, artıq bütün həkimlər ondan ümidlərini kəsiblər. Sizin necə bir iş keçirdiyinizi başa düşürəm. Hamınızdan çox mən özüm kədər içindəyəm. Hacı Ağa Fəttah bizim hamımız üçün bir ata idi. Amma qismət belə gətirdi, nə eləmək olar axı? Nə eləmək olar?
Allahın istəyinə hamımız razı olmalı. Cənab sərməst, əgər Hacı ağanın vəziyyəti dediyiniz kimidirsə, onda biz nə edəcəyik? Hacı üçün nə mənim əlimdən bir iş gələr, nə də sizin. Bu Ramazan ayında biz yalnız dua eləyib, onun şəfasını istəyə bilərik. Çünki bu ayda dualar Allah yanında daha tez qəbul olunur. Ona görə də biz onun şəfa tapması üçün dua eləməliyik. İmsaq vaxtında, iftarda, sübh namazında, Tanrı ilə münacat elədiyimiz vaxtlarda. Amma işiniz barədə deyim ki, sizin işinizdə heç bir dəyişiklik baş verməyib. Bütün işlər əvvəlki qaydada olacaq. Sizdən bir xahişim budur ki, Hacı ağanın evinə getməyin. Onun ailəsini nəzərə alın. Bu ailə üzvləri böyük bir müsibətlə üzləşib. Hamısı şok içindədilər. Hamısı... Buyurun, gedin işinizdə olun. Buyurun, buyurun. Cənab sərməst, sizdən bir söz soruşmaq istəyirdim. Buyurun. Məsələ tamamilə bağlanıb, yoxsa hələ də ümid yeri var? Məhər indiyə kimi eşitmisən ki, klinika ölüm keçirdən bir insan sağalsın? Yaxşı, bəs onda işlər necə olacaq? Hansı işlər? Mən şirkətin maliyyə işlərini nəzərdə tuturam. Hesab kitablara kim baxacaq, kim yoxlayacaq? Hacı rəhmətə getdiyinə görə, bəs indi mən nə etməliyəm? Əvvəla Hacı hələ rəhmətə getməyib. Bir də ki, indiyə kimi o sənədləri kim imzalayırdı? Əlbəttə ki, siz. Doğrudan? Onda gedin işinizlə məşğul. Baş üstə. Gedə bilərsiniz. Bəli. Xoşdər şirkətindən zəng vurublar. Hacı Sultani ilə danışmaq istəyirlər. Onlara nə cavab verim? Birləşdir, özüm danışacağım. Yaxşı. Baş üstə. Üzr istəyirəm. Dünən bizim qohumlarımızdan iki nəfər qəzaya düşüb. Deyəsən, onları bu xəstəxanaya gətiriblər. Bilmək istəyirdim, vəziyyətləri necədir? Adları nə idi? Adları... Quluzadə. Cəfər və Cavad Quluzadə. Ata oğuldular. Həkim Zöhrabi, xahiş olunur, əməliyyat otağına gələsiniz. Bu adda xəstələrimiz yoxdur. Əminsiz? Ancaq dedilər ki, onları bu xəstəxanaya gətiriblər. Birinin qolu sınıb, o birisinin də deyirlər ki, vəziyyəti çox ağırdır. Yox, dünən xəstəxanamıza iki nəfər gətiriblər. Adları dediyiniz kimi deyil. Sürücü hadisə yerində keçinib, o birisi isə komadadır. Həkim xanım Kərimi, xahiş olunur, gözləmə xanıma gələsiniz. Ən azından sevinə bilərsiniz ki, onlar sizin qohumlar deyirlər. Yəqin onları başqa xəstəxanaya aparıblar. Çox sağ olun. Buyurun.
Əlindəkiləri də apar qoy o bağ güllərinin yanına. Yox, onlara qatma. Bu tərəfdəkilərin içinə qoy. Hə. Yaxşıdır. Bura bax, niyə durub bir də xəstəxanaya getmisən? Dəli olmusan? Bədbəxt olduq. O sağ qalan da klinik ölüm keçirib. Klinik ölüm keçirib cəhənnəmə keçirsin. Keçirib də. İndi kim öldürmək üçün ora getmişdin? Belə eləmək istəyirsən ki, bizdən şübhələnsinlər? Axay Mahmud, niyə başa düşmürsən? Hə? Günah bizdədir ki, onu vaxtında xəstəxanaya çatdırmadıq. Biraz yavaş danış görüm. Nədir, mənim üçün problem yaratmaq istəyirsən? Biraz yavaş. Ay qardaş, əgər biz onu vaxtında xəstəxanaya çatdırsaydıq, indi o belə olmazdı. Bu bizim günahımızdır. Heç bilirsən nə danışırsan? Biz onu xəstəxanaya çatdırsaydıq da, çatdırmasaydıq da, onsuz da ölməli idi. Gedib əlavə problem yaratma. Çıx gedişinlə məşğul ol. Mən də işimi görüm. Onu xəstəxanaya çatdırsaydıq, o xilas ola bilərdi. Başa düşürsən? Gedişinlə məşğul ol görüm. Axı, o necə xilas ola bilərdi? Qulaq as, deyəsən dəli olmusan. Mən imkan vermərəm ki, başımı oyun gətirəsən. Onsuz da sənə heç olmayacaq. Kim sürücülük eləyib? Mən. Arvad uşaq kimindir? Mənim. Kim gedib bunun cəzasını çəkməlidir? Yenə mən. İndi güya sənin vicdanın oyanıb, vicdan əzabı çəkirsən, hə? Vicdan əzabı çəkdiyinə görə mən də buna görə gedib cəza çəkməliyəm. Eşit, sənə imkan vermərəm bu hadisəni boynuma yıxıb gedib əlavə problem yaradasan. Heç vaxt imkan vermərəm ki, sənə görə arvad uşağım kimsəsiz qalsın. Əgər mənim sözlərimə qulaq asmasan, sakit oturmasan, gedib sənə ələ verəcəm. Deyəcəm ki, maşını sürən sən idin, mənim də günahım yoxdur. Deyəcəm ki, məni sən məcbur elədin ki, hadisə yerindən qaçaq. Sən məni təhrik elədin ki, qaçmalıyıq. Bu yaşımda belə hərəkət eləyərdim, heç mənə bu yaraşar? Səni tutduraram, elə dərs verərəm ömrünün sonuna qədər onu da bilməsən. Çıx gedişinlə məşğul ol, axmağın biri. Anacan. Anan yatıb, qızım. Sənə qurban olum, ana. Kimdi, qızım? Bostrov dayı gəlib. Yaxşı, sən keç içəri. Salam, qardaş. Salam. Sənlə nə əcəb bu vaxt gəlmisən? Gecə heç yata bilməmişəm, Sima. Fikrim qalmışdı burada. Dedim ki, durum gəlin bura, bəlkə biraz rahatlıq taparam. Əgər dincəlmək istəyirsənsə... Yox, qardaş. Mən də onun üçün narahatam. Burada olmağın məsləhətdir. Sitarə də gəldi, ondan da arxayınam. İndi anam necədir? Səhər yuxudan durandan səbirsiz davranır. Xəstəxanaya getmək istəyirdi. Zorla razı saldım ki, evdə qalsın, sonra gedərik. İndi də yatıb. Gəl, gəl içəri. Xoş gəlmisin. Bacı. La ilahe illallah. Axı, səndən xahiş elədim ki, məni bir neçə dəqiqəliyinə tək qoyasan. Axı, niyə məni rahat buraxmırsan? İndi dünya vaxtı ilə bir neçə saatdir ki, tərpənmədən onun yanında oturmuşsan. Hı? Bir neçə saatdir? Vaxtın azdır, amma hələ çox işim var. Axı, mənim nə işim ola bilər? Hacı öldü, hər şeydən canını qurtardı.
Sən yalnız haqqındakı bir neçə şikayətin araşdırılmasından sonra canını qutara bilərsən. Nə? Deyirdim, məndən bir nəfər şikayət edib. İndi isə bir neçə şikayət oldu. Mən sənə demişdim axı. Şəxsi maraqlarına görə bir neçə nəfərin haqqını tapdamsan, buna görə cavab verməlisən. De görüm, sən mənə kömək eləməyə gəlmisən, yoxsa iş kəsməyə? Axı, mən hansı günahlar eləmişəm ki, bundan xəbərim yoxdur. Belə heç bir xeyri yoxdur, hacı. Əgər sənə kömək eləməyimi istəyirsənsə, əvvəl özün-özünə kömək eləməlisən. Özün-özünlə açıq danışmalısan, kimlərə haqsızlıq elədiyini deməlisən. Yoxsa bu fürsət əlindən çıxacaq. Birinci addım günahları etiraf eləməkdir. İkincisi, peşman olub tövbə eləməkdir. Üçüncüsü, səhvləri düzəltməyə çalışmaqdır. Qulaq as. Əgər mən cavanlığımda nadanlıq eləyib, hər hansı bir səhvə yol vermişəmsə, əminəm ki, bütün səhvlərimi düzəltmişəm. Bir səhvim var ki, elə gəlirdi, öz sağlığımda bu səhvimi düzəldə bilməyəcəm. Onu da vəsiyyətnaməmdə qeyd eləmişəm ki, boynumda heç bir günahım qalmasın. Mənlə gedib bir yeri görmək istəyərdin? Xosrov? Xosrov! Sən orada nə iş görürsən? Anan yuxarıda yatağa düşüb. Sən də gəlib burada mənim əşyalarımı qarışdırırsan, heç eybi yoxdur. Mən o lənətə gəlmiş sərməstdən bunu gözləyərdim, ancaq səndən bunu gözləməzdim. Sən burada nə inirsən? Vallah, nə deyə bilərəm? Bunu mən səndən soruşmalıyam. Gördüm ki, qardaşım yoxa çıxdı. Amma heç ağlıma gəlməzdi ki, səni burada görəcəm. Mən sadəcə gəlmişdim ki... Özüm hər şeyi görürəm. Sima. Sima, sən məni səhv başa düşürsən. Doğrudan? Bəs onda atamın sandığını niyə şəliyirdin? Sərməz bunu mənə deyirdi. Amma mən axmaq buna inanmadım. Sərməz sənə nə deyirdi? İndi öz gözlərimlə gördüyümü mənə deyirdi. Qulaq as, Sima. Mən bilmirəm Sərməz sənə nə deyib. Mən sadəcə gəlmişdim, axtarım görüm, atam hər hansı bir vəsiyyətnamə yazıb buralara qoyub ya yox. Vəsiyyətnamə? Sən atamın vəsiyyətnaməsini axtarırdın? Gör nə qədər axmağam. Elə bilirdim Sərməz yeni mağazanın sənədləri haqqında dediklərini özündən uydurur. Qardaş, bunu hamıdan gözləyərdim, amma səndən yox. Çox sağ ol. Allah köməyin olsun. Mən sadəcə gəlmişdim, görüm ki, Allah göstərməsin, atam öz ölümündən sonra bədən üzvlərinin bağışlanmasına dair buralarda hər hansı bir məktub, kağız yazıb yoxsa yox. Vallah buna görə gəlmişəm, bacı. Tutaq ki, belə olub. Bəs niyə mənə demirdin? Gəlib birlikdə axtara bilərdik. Birinci özüm gəlmək istədim ki, kimsə gəlməli idi. Yox, Allah məni öldürsün. Allah eləməsin, birdən nəsə bir hadisə baş verər. Səncə, övladların vəsiyyətinə əməl eləyəcəklər? Övladların? Vəsiyyətnaməmin icrasını Sadiqə tapşırmışam. Nə eləməli olduğunu da yazıb qoymuşam. Amma bu haqda onunla danışmağa vaxtın olmadı. Birdən övladların vəsiyyətinə qulaq asmayıb, ona heç nə deməsələr, onda necə? Sən özün valideynlərinin vəsiyyətini yerinə yetirmişsən. Niyə mənə cavab vermirsən? Sorğu-sual vaxtı deyil. Gedək görək yuxarıda nə baş verir. Deyirəm, birdən Afaqın başına nəsə bir iş gələr. Fəttah, məndən qaçırsansa qaç. Bəs özündən necə qaçacaqsan?
La ilahe illallah. Dayıcan. Ah, nece oldu? Nece oldu başına böyle musibet geldi? Vallahi hiç özüm de bilmirem. Haber gelip bize çatan da artık... Sadık. Sadık, sen beni görmürsen? O seni görebilmez hacı. Özün de bilirsen ki o seni görebilmez. Anan necedir? O bu musibete nece dözecek oğlum? Onu hiç soruşma dayıcan. Anamın halı hiç yakşı değil. Atamın sağlamasının gayri mümkün olmasıyla barışmak istemir. Nida ve dermanların hesabını onu bir ter yatırtmışıq. Dayıcan, belki siz de ondan biraz danışasınız, sakinleşsin ha? Gedey dayı. Gedey. Gedey. Vallahi hiç inanabilmirim. Dünen öz ayaklarıyla durup gelmişti bize ama... İndi ne diyeyim? Keşke onu gitmeye koymayaydık. Keşke biz de ondan gideydik. Ahı kimin aklına gelebilirdi ki bu bizim son görüşümüz olacak. Bugün iftara onun konağı olmak istiyordu. Salam ata. Salam əzizim, necəsən? Yaxşıyam. Xosrov dayınla Məhtabın maşınlarını bayırda gördüm, buradadırlar. Əvvəlcə Xosrov dayı gəldi, sonra da Məhtabla Sadiq dayı gəldi. Nə vaxt gəliblər? Salam əleyküm, necəsiz? Salam. Buyurun Raziyə xanım, xahiş edirəm, keçin əyləşin. Dayıcan, başınız sağ olsun, Allah köməyiniz olsun. Necəsən Xosrov xan? Sağ ol. Yaxşısan, ananın vəziyyəti necədir? Səncə necə olacaq? Dərmanların hesabına yatın. Sizə kim xəbər verdi, dayı? Bizə Məhtab xəbər verdi. Görürsən, dünyanın işidir də. Dünən mənə deyirdi ki, Hacı Sadiq gilə getmək istəyirəm. Amma gör nə oldu. Dünən iftara dəvət eləmək üçün bizə gəlmişdi. Anan sənə qurban olsun. Amma mənim də evdə qonağım vardı. Nəysə, halı pərişan idi. Heç onu elə vəziyyətdə görməmişdim. Deyirdi ki, ötən gecə qəribə bir yuxu görüb. Elə hey ölümdən danışırdı. Deyirdi ki, ölümündən sonra onun üçün bir iş görməliyəm. Nə iş görməlisiniz, dayıcan? Vallahi bilmirəm. Bu barədə danışmağa fürsəti olmadı. Dedi ki, elə sonra deyərəm. Amma kimin ağlına gələrdi ki, daha görüşməyəcəyik. Bir də görüşümüz qiyamət günü olacaq. Nənəcan, qurban olum, necəsən? Rahat yata bildin? Mən Sadiqin səsini eşitdim. Sadiq gil gəlib. Sadiq dayı Raziyə xanımla bura gəlib. Sənə baş çəkməyə gəliblər. Harda? Harda? Qoy gəlib görsün başıma nə iş gəlib. Dayıcan, həkimlər deyirlər ki, atamın ürəyi çox sağlamdır. Ürəyi sağlam olduğuna görə onu ehtiyacı olan başqasına bağışlamaq olar. Amma bunun üçün əvvəlcə ailə üzvlərinin razılığı lazımdır. Ailə üzvləri lazımdır. Nənəcan! Anama nəsə oldu? Ay Allah, özün köməyi ol. Ah, Fakcan. Əziz bacım, biraz sakitləş. Nə olar, sən o fəttahın canına and verirəm, sadəcə biraz qulaq az gör nə deyirəm. Axı, mən necə sakitləşə bilərəm, qardaş. Məyər görmürsən, başıma nələr gəlir. Görmürsən, mənim uşaqlarım nə barədə düşünürlər.
öz əllərilə gedib atalarını öldürmək istəyirlər. Ana, qurban olum. Biz qələt edərik ki, belə... Sən sus, danışma. Allah and olsun ki, əgər bir də bir kəlmə danışsan... Axı... Çıx get, səni eşitmək istəmirim. Keç onu otağa. Anacan, xahiş edirəm, biraz sakit ol. Biz elə bir söz deməmişik axı. Daha bundan artıq nə demək istəyirdiniz? Atanız hələ sağdır, sizsə onun ürəyini başqa insana vermək istəyirsiniz. Sadık, xahiş edirəm, sən bir iş gör. Fəttahın sənin boynunda haqqı çoxdur. Bu nankörlər nə inədiklərini başa düşmürlər. Bilirəm. Çətindir. Amma mənə işte səndən az kədərlənmirəm, bacı. Fəttah sənin həyat yoldaşındısa, mənim də böyük qardaşım olub. Ən yaxın dostum, qardaşım olub. Onun canına and içirdim. Heç vaxt bir sözünü iki eləmirdim. Amma biz ilahi təqdirə qarşı çıxa bilmərik, bacı. Fəttah hələ sağdır. Hələ onun ürəyi döyünür. Mən axı onun ölümünə necə razılıq verim? İnsafınız olsun. Düzdür, amma o bir də qayıdıb normal yaşaya bilməyəcək. Onun həyatı aparatdan asılıdır. O da söndürülsə, heç o ürəyi də döyünməyəcək. Əgər onun yaşaması üçün ümid olsaydı, həkimlər bizə deyərdilər. Fəttahın qayıtması artıq mümkün deyil. İndi onun ruhu səndən kömək istəyir. Mən insanın ürəyinin başqasına köçülməsi haqqında heç nə bilmirəm. Bundan danışmağa nə hünərim var, nə də taqətim. Səndən istəyim budur ki, indiyə kimi həmişə Fəttahın yanında olub, ona kömək eləmisən. İndi də kömək elə. Film 2013-cü ildə Salam studiyasında dublaj olunmuşdu. 4-cü hissə. Bundan sonra çalışıb, verilən imkandan səmərəli istifadə eləməlisən. Nə demək istəyirsən? Yəni, artıq mənim işim bitib? Afaq gedib razılıq verəcək? Ona görə narahat olma ki, Afaq gedib razılıq verəcək. Ona görə narahat ol ki, getmək vaxtın çatacaq, amma hələ də şikayətçilərdən halallıq ala bilməmsən. Axı, indi mən neyniyə bilərəm? De görüm, sən bura mənə kömək eləməyə gəlmirsən, yoxsa əzab vermək istəyirsən? Görürsən ki, meyit kimi düşüb qalmışam, əlimdən heç nə gəlmir. Mən bütün ömrün boyu sənə kömək eləmək istəmişəm, hacı. Amma sən çox vaxt eyni ilə indi olduğu kimi bəhanələr gətirərək öz bildiyin yolla getmisən. Xahiş edirəm, indi mənə deyin görüm, neynəməliyəm. Bax elə o qudərsə, mən nə qədər yaxşılıq eləmişəm, amma o gedib məndən şikayət eləyib. Səndəki kömək eləmək əvəzinə onun bunun şikayət xəbərini mənə gətirirsən. İndi də görüm, mən səninlə neynəməliyəm. Sən bir mələksən, mənim haqqımda hər şeyi bilirsən, axı niyə... Nə vaxta kimi səhvlərini təkrarlamaq istəyirsən, hacı? Vallahi, yadımda olduğu qədər mən heç kimə pislik eləməmişəm. Yadına düşmür? Yoxsa danışmaqdan qorxursan? Vallahi, heç nə yadıma düşmür. Gözlərimə yaxşı-yaxşı bax. Valideynlərinə nə eləmişsən ki, səndən üz döndəriblər? Mən? Heç nə eləməmişəm. Heç nə eləməmişsən? Yox. Bəs onda arxındakılar nədir? Hə?
hara getdin? Bunlar sənə görə göz yaşı axıtanların ah naləsidir. Əgər vəsiyyətimi yerinə yetirməsən, səni bağışlamayan. Haradasan? Səni bağış. Haradasan? Səni bağışlamayan. Mənə kömək elə, xahiş edirəm. Allah xatirinə mənə kömək elə. Belə əzab çəkməyə imkan vermə. Fəttah, bu əzab sənin qəlbindədir. Hələ də yaşayan və döyünən qəlbində. Sənə demişdim axı, ondan qaça bilməzsən. İtiraf edirəm. Səhv eləmişəm. Atama qarşı haqsızlıq eləmişəm. Mən onun vəsiyyətini yerinə yetirməmişəm. Səhvimi düzədəcəm. Nə də səzirləyəcəm. Xahiş edirəm, kömək eləyin. Mənə bu qədər əzab verməyin. Mənə bu qədər əzab verməyin. Valideynlərinə nə eləmsən ki, səndən üz döndəriblər? Sən öz valideynlərinin vəsiyyətini yerinə yetirmisən? Hacı, məyər oğlunun sənə qarşı elədiklərini sən öz valideynlərinə qarşı eləməmişdin? Çox çətin idi, düzdür acı. Allah şeytana min lənət eləsin. Axı bu nə idi belə? Bu sənin valideynlərinin, eləcə də haqsızlıq elədiyin digər şəxslərin ah naləsidir. Əgər həmin şəxslərdən halallıq ala bilməsən, onda səni qarşıda daha dəhşətli əzab gözləyir ki, bu onların yanında heç nədir. Allah səni bizdən əsirgəməsin. Bunlar əməllərinin nəticəsidir. İnşallah yenə danmaq fikrin yoxdur. Bəli, mən bir zamanlar bir səhvə yol vermişəm. İndi də görürsən ki, çarəsiz vəziyyətdə burada ilişib qalmışam. Bəs sən məni niyə incidirsən? Axı sənin vəzifən nədən ibarətdir? Sən bir rəhmət mələyisən, yoxsa əzab mələyi? Axı kimsən? Mən sənə kömək eləmək üçün buradayım, hacı. Köməyin üçün çox sağ ol. Gördüm mənə necə kömək elədin. Heç bilirsən indiyə kimi neçə dəfə sənə kömək əli uzatmışam, amma sən üz döndərmisən? Artıq küsüb barışmaq vaxtı deyil, hacı. İcazə ver, kömək eləyim. Əgər mənə kömək eləmək fikrində olsaydın, birdən-birə yoxa çıxmazdın. Görmədin mən orada necə əzab çəkirdim? Mən sənin yanındaydım, amma sən görmürdün. Çünki sən orada başqa şeyləri görməliydin. Gedib görməliydin ki, əgər yenə belə qaçıb inkar eləməyə davam eləsən, bu fürsəti əldən versən, səni hansı aqibət gözləyir? Belə bir fürsət hər adama verilmir, Fəttah. Axı, mən o hadisədən sonra peşman oldum. Öz səhvimi düzəltmək üçün nə lazımdırsa elədim. Namaz, ibadət, xeyrxah işlərlə məşğul oldum. Yəni, bütün bunlar mənim o bir günahımı silməyib? Silməyib, hacı. Əsas səhvim budur ki, valideynlərinin narazı qalmasını vecinə almamısan. Onların ahı səni tutub. İndi isə mütləq onlardan halallıq almalısan. Axı, mən bunu necə eləyə bilərəm? Onlar düz 40 ildir ki, ölüblər. Axı, mən sağlığımda onlardan necə halallıq ala bilərdim? Qulaq as. Yenə məni bərzəxə aparmaq istəyirsən? Başqa əlac yoxdur. Cəmi bir dəfə ora getdim, artıq bir ömür mənə bəsdir. Əgər mənə kömək eləmək istəyirsənsə, gəl vasitəçilik elə, özün get onlardan halallıq al. Bu mümkün deyil, hacı. Dəfələrlə sənə demişəm. Sadəcə öz səlahiyyətlərim çərçivəsində kömək eləyə bilərəm. Vəssalam. Çox sağ ol. Yenə də məni o dəhşətli biyabana aparacaqsan. Vasitəçilik eləmək fikrin də yoxdur. Məni də orada tək başına buraxmaq istəyirsən. Qulaq as. Mən hələ heç qudərzdən halallıq ala bilməmişəm. Əgər o məni bağışlamasa, bəs onda necə? Mənə kömək eləmədin. Niyə mənimlə belə minnətlə danışırsan, ey Allahın mələyi? Valideynlərinlə bağlı sənin üçün heç nə eləyə bilmərəm. Bu problemi sən özün üçün yaratmışsan. Özün də bunu həll eləməlisən. Amma qudərz məsələsində əsas günah sənin boynunda deyil. Ona görə bəlkə kömək eləyə bildim. Doğrudan? Sən ondan mənim üçün halallıq ala bilərsən.
Əgər bunu eləmək sənin əlindən gəlirsə, bəs onda məni niyə götürüb bərzəxə apardın? Mən demədim sənin üçün halallıq alacağım. Bəs məsələni necə həll eləmək istəyirsən? Qudərzin sənə halallıq verməyi üçün onun həyat yoldaşına köməklik eləməyə çalışacağım ki, o öz haqqını əldə eləsin. Amma bunu da bilməlisən, hacı. Bu işin yalnız bir tərəfi məndən asılıdır. Qalan məsələlərin həlli isə sənə yaxın olan insanların əlindədir. Yenə də heç nə başa düşmədim. Mənə necə kömək eləyəcəksən? Gedək görək Qudərzin həyat yoldaşı nəyiniyir. Elə şeyləri var, onları öz gözlərinlə görməlisən. Nərgiz burada işləyir? Bəli. Həm burada, həm də başqa evlərdə. Qudərz bunu sənə demişdi. O da Məhtacın dayısı arvadı Pəri xanımdır. Dünya çox kiçikdir, hacı. Nərgizin heç vaxt ağlına gəlməz ki, işlədiyi bu evin sahibəsi indi oturub telefonla sənin gəlininlə danışır. Məhtacla danışır? Öz də sənin haqqında. Mənim haqqımda danışırlar? Yaxşı, bəs axırı necə olacaq? Nə vaxta kimi belə davam eləyəcək? Vallah, bilmirəm, ay pəri. Həkimlər deyirlər ki, heç bir ümid yoxdur. Amma qaynanam aparatların söndürülməsinə icazə vermir. Söndürsünlər də, qoy kişi rahat ölsün. Vallah, nə deyə bilərəm? Daha bu məsələ qaynanamdan asılıdır. Yazıq elə bilir ki, möcüzə baş verəcək, hacı da sağalacaq. Ölür ölsün də, onsuz da onun ölmək vaxtı çatmışdı. Vallah, düz deyirəm. Bəs Xosrov bu işə nə deyir? Xosrov ondan da betər olub. Bu hadisə ona elə pis təsir eləyib ki, hacının bədən üzvlərinin başqa xəstələrə bağışlanması məsələsi onları lap dəli eləyib. Yaxşı fürsətdir. Çalış onu razı salasan. Ay pəri, mən ona nə deyə bilərəm? Necə deyim ki, ananı məcbur elə atanın ölümünü qəbul eləsin? Necə deyim ki, atanın ürəyinin bağışlanması ilə razılaşmalısınız? Pəricam, bir dəqiqə gözlə. Məhtab, hara gedirsən? Deyirdin axı bugün dərsin yoxdur. Xəstəxanaya gedirəm. Sonra da nənəmə baş çəkəcəm. Xəstəxanaya niyə gedirsən? Axı bundan sonra baban üçün nəyə niyə bilərsən, qızım? Yaxşı, ana. Nənəmə salamını çatdıraram. Yaxşı. Nənəngilə gedib görsən ki, oğlan oradadır. Sən nəyə niyəcəksən? Anacan, indi bu sözlərin yeri deyil. Evə tez qayıdarsan. Yaxşı, indi nə olsun ki? Bugün mütləq Məhtab Nərgizi görməlidir. Məhtab? Axı Məhtab Nərgizi tanımır. Onun hadisələrdən xəbəri yoxdur. Elə ona görə də görüşməlidirlər. O hər şeyi öyrənməlidir. Ola bilsin, bu nəvən sənə köməklik elədi Hacı Fətta. Bir neçə dəqiqədən sonra Nərgiz Pərigildən çıxıb gedəcək. Sən Allah bağışla Pərican. Sən nə deyirdin? Nə deyim vallah. Məncə sən əvvəl Xosrovu razı salmalısan. Belə olsa, həm o yazıq kişi rahatlanar, həm də Hacı xanım savab qazanmış olar. Məncə bu mümkündür. Alınmır axı, ay pəri. Bu heç də asan məsələ deyil. Görsənə nə deyirəm. Dünən bu haqda söhbət açılanda Hacı xanım bunu eşidib özündən gedib. İndi ümumiyyətlə bu barədə danışmaq mümkün deyil. Heç bilmirəm, Hacı xanımın başına bir iş gəlsə, biz nə edəcəyik? Vallah, mən də bilmirəm nə deyim. Bir aydan sonra Əfşin qayıdıb gəlir. Zəng vurdum, görüm nə deyirsiz, indi biz neyniyək? Gələk, gəlməyək. Bu gənclərin məsələsini həll eləməliyik. Onu yuxunda görərsən. Məyər mən ölmüşəm, məyər aparatları söndürüblər ki, bunlar belə eləsinlər. Bunlara bax. Yox, nə danışırsan? İndi qətiyyən Xosrovla bu barədə danışa bilmərəm. Qoy bir neçə gün keçsin, Xosrov sakitləşəndən sonra onunla bu barədə danışaram. Lap yaxşı, səndən xəbər gözləyəcəm. Amma bil ki, Əfşinin vaxtı azdır. Yaxşı, baş üstə. Xəbər eləyərəm. Çox sağ ol. Sağ ol. Hələlik. Razılıq versinlər, o kişi ölsün, canı qutarsın. Xanım, işimi qutardım. Əgər başqa bir qulluğunuz yoxdursa, mən gedim. Yox, gedə bilərsən. Həftə sonu yadından çıxmasın. Qonağımız olacaq. O tikələri də götür apar, qoy uşaqların yesin. Çox sağ olun, xanım. Uşaqların belə şeyləri yeməyə öyrəşməyiblər. Sağ olun. Xudahafiz. Oh, oh, qulluqçunun ədasına bir bax.
Axı de görüm indi biz nəyə görə bura gəlmişik? Hacı, biraz səbirli olmağa çalışsan yaxşı olar. Sizi birinci görəndə inana bilmirdim ki, bu sizsiz. Axı siz hara? Bura hara? Sözün düzü, mən işə getmişdim. Qayıdanda yolda birdən-birə avtobus xarab oldu. Ona görə də mən başqa maşınla evə qayıtmalı oldum. Yəni siz bu yaxınlıqda işləyirsiniz? Başqa əlacım yoxdur. Rəhmətli dünyasını dəyişəndən sonra ailəmi saxlamaq üçün hardasa işləməliyəm. Allah qudərzə rəhmət eləsin. Çox yaxşı dost idi. Heyf ki, belə tezliklə aramızdan getdi. Allah sizin ölənlərinizə də rəhmət eləsin. Allah bütün ölənlərimizə rəhmət eləsin. Bəs sizin iş məsələniz necə həll olunmadı? Yox, əşi. Əgər həll olunsaydı, mən indi qaynımın bu xarab maşını ilə işləməyə məcbur olmazdım. Allah heç kimin işini Allahdan xəbərsiz insanların əlinə salmasın. O namərd sərməstin mənə bir şirlə vurmağının eybi yoxdur, ancaq çürəyimi də əlimdən aldı. Onda gərək siz Hacı Fəttahın yanına gedərdiniz. Deyirlər, o çox yaxşı adamdır. Onun da yanına getdim. O da yenidən bu işi sərməstə tapşırdı. Mənə də söz verdi ki, bu işi həll eləyəcək. Ancaq mənim bu qara bəxtimdən belə bir vaxtda da onun özü də yıxıldı, öldü. Öldü? Hacı Fəttah öldü? Məyər bilmirdiniz? Yox, mən 2-3 gün bundan qabaq onu görməyə getmişdim. Dedilər ki, şirkətdə yoxdur. 2 gün bundan qabaq qəzaya düşüb. Mən də bunu dünən eşitdim. Deyilənlərə görə, o klinik ölüm keçirib. Artıq onun işi bitib. Axı, bu necə ola bilər? Dünyanın işi belədir də. İndi bu dünyadayıq. 5 dəqiqədən sonra ola bilər, bizim üçün Fatih oxuya bilərlər. Siz niyə ondan görüşə getmişdiniz? Getmişdim deyim ki, şirkətlərində mənə bir iş versinlər. Sərməst mənə söz verib ki, yeni açılacaq mağazalarında mənə bir iş düzəldəcək. Dünyanın işinə bir bax. Siz necə də sadə bir insansınız. Sərməstdən heç kimə xeyir gəlməz. Bizim kimilərə heç vaxt kömək eləməz. Gərək gedib hacının özü ilə danışardınız. Ancaq yenə də bunun heç bir xeyri olmayacaqdı. Çünki artıq hacı aramızda yoxdur. Bundan sonra hansı işdən, hansı mağazadan danışa bilərik? Mən evdə olmasam gətirib nənənizə bir dərman da verə bilmirsiniz, hə? Yatan hocam. İndi corabının arası cırılıb. Döşəyəqları, yorğanızı, qavqacaq, cehizli servis. Döşəyəqları, yorğanızı, qavqacaq, cehizli servis. Döşəyəqları, yorğanızı, qavqacaq, cehizli servis. Döşəyəqları, yorğanızı, qavqacaq. Süməyyə, qızım, mən indi gəlirəm. Anam, axı indi evə gəlmişsən. Yenə hara çıxıb gedirsən? Hara gedəcəm, qızım. İş dalınca gedirəm. İndi hara getdi? Sərməstin yanına getdi. Sərməstin? Hı-hı. Axı, ay xanım, o arvadın huşu başında deyil. Xəstəxanada gedib neyniyəcək? Yox, mənim əzizim, indi sənin anan elə bir vəziyyətdədir ki, onun belə sözlər danışması təbiidir.
Bəs sən nəyə görə onun yanındasan? Əgər xəstəxanada bir hadisə baş versə, mənə xəbər verəcəklər. Yaxşı, yaxşı. Dedim ki, yaxşı. Ananın xəstəxanaya getməyinə imkan vermə. Özüm vəziyyəti öyrənib xəbər eləyərəm. Yaxşı görək də. Xudahafiz. Salam. Salam. Sən burada nə edirsən? Nənəmə baş çəkməyə gəlmişəm. Nəsə olub? Bilmirəm. Yenə də yuxu görüb. Elə hey deyir ki, məni xəstəxanaya aparın, gedim hacını görüm. Gəl oğlum, gəl. Nə edəcəyim özüm də bilmirəm. İlahi, özün kömək ol. Heç cür onu başa sala bilmirəm. Anacan! Simacan, kızım. Ana. Zəng vur taksi gəlib məni xəstəxanaya aparsın. Əgər dediyimi eləməsən, səni bağışlamayacağım. Anacan, sənə qurban olum. Bu vəziyyətdə hara getmək istəyirsən, özünü ələ al. Mən özümü yaxşı hiss eləyirəm. Gedib hacını görmək istəyirəm. Mənə elə gəlir, ona nəsə olub. Amma siz mənə demək istəyirsiniz. Vallahi ona heç nə olmayıb, ana. Mən o çəhərində xəstəxanadadır. Əgər ona bir şey olsaydı, mənə deyərdi axı. Kızım, mən mütləq gedib hacını görməliyəm. Onu yuxuda gördüm. Yaxşı, onda gün ortadan sonra səni onun yanına apararıq. Sən sakit ol, ana. Arxayın ol. Samancan, sən zəng vur, oğlum. Zəng vur, bir taksi çağır, xahiş eləyirəm. Axı, nənəcan, indi vəziyyətiniz yaxşı deyil. Gedər yora, biraz da pisləşər. Allah, özümü yaxşı hiss eləyirəm. Hacını görəndən sonra lap yaxşı olacağım. Yaxşı. Siz həqiqəti gizlədin, mənə yalan danışırsınız. Axı, yalan nədir, anacan? Mən səni özüm ora aparacağım. Dünən də demişdin ki, səni aparacağım, amma aparmadın. Ona nə isə olub. Yox, ana, valla ona heç nə olmayıb. Mənə yalan danışırsınız. Hamınız məni anladırsınız. Mən indi xəstəxanaya gedirəm. And içirəm ki, babam haqqında bütün xəbərləri olduğu kimi gəlib sizə deyəcəm. Özüm gəlib sizi onun yanına aparacağım. Razısınız? Yalan deyirsiniz. Nənəcan, axı mən sizə and içdim. Get oğlum, onda ləngimə. Get ki, nənən arxayın olsun. Çatanda zəng elə. Qurban olum, ana. Xahiş eləyirəm, belə eləmə. Özünü belə incitmə. Axı, bu nəyə lazımdır? Mənə elə gəlir ki, sərməst onu görən kimi bir-iki yalan uydurub onu özündən uzaqlaşdıracaq. Ay Allah, özün kömək ol. Necə də vaxtında asqırdı. Deyirəm... Ay Allah, sənə gəlmələ. Əgər siz bunu bacardınızsa, onda elə eləyə bilərdiniz ki, sərməst asqırsın. Nəyə görə? Ona görə ki, heç olmasa o mərifətsiz də getsin bir dəfə bir qəzaya düşsün. Əlbəttə, onun ölməyini istəmirəm. Bu mənə xeyir eləməz, çünki qızım və nəvələrim kimsəsiz qalarlar. Ancaq ürəyim istəyir ki, o da qəza keçirsin, yatağa düşsün, bundan ibrət alıb adam olsun, sağlamlığını düşünsün. Onun başına nə hadisə gələcəyi mənim əlimdə deyil, Allahın əlindədir. Bəs necə oldu ki, Nərgiz sənin istəyin lazqırdı? Bu, Allahın izni ilə baş verdi. 3 ilə yaxındır ki, bir kimsəsiz uşağa himayədarlıq elədiyin üçün, onun bütün xərclərini ödəməklə qazandığın savaba görə, Allahın iradəsi ilə mən elə bir iş görməliydim ki, Nərgiz Məhtabla görüşsün, sərməstin ona necə yalan danışdığını başa düşsün. Bundan sonra nəvən Məhtab sənin yeganə ümidin sayılacaq. O çalışıb Nərgizin haqqını sərməstdən alıb özünə qaytarmalıdır. Bundan sonra ola bilsin ki, qudər səni bağışlaya bilər. Yaxşı, indi sən bunları necə görüşdürmək istəyirsən? Məhtabla Nərgizi deyirəm. Səbirli ol, Hacı Fətta. Bilirsən axı tələsmək kimin işidir? Bəli, bilirəm. Salam, cənab. Eşitdim, hacı qəzaya düşüb, bu düz xəbərdir? Bəli, bacı. 3-4 gün olar ki, hacı xəstəxanada yatır. Onun sağ qalıb qalmayacağı yalnız Allahın əlindədir. Cənab Sərməst necə? Əgər buradadırsa, onunla görüşə bilərəm. Sərməst? Elə indicə siz gələndə o da getdi. Məyər onunla rastlaşmadınız? Yox. Onu görmədim. Nə vaxt qayıdacaq? Bir dəqiqə gözləyin, katibəsindən soruşum ki, burada boş-boşuna gözləməyəsiz. Salam. Bilmirsə, cənab Sərməst nə vaxt qayıdacaq. Çox sağ olun. Deyir ki, xəstəxanaya gedib. Allah bilir nə vaxt qayıdacaq. İstəyirsinizsə, xəstəxananın ünvanını verim, gedib ora baş çəkin. Amma yata sonra
məlum. Anil nəbəl əzim. Ləzihum fihə muhtəlifin. Kəllə səyəqləmin. Sonra kəllə səyəqləmin. İndi mən özümü burada çox yaxşı hiss edirəm. Bütün bunlar sənin nəvənin burada Quran oxumasına görədir. Çantasını niyə ora atdın? Tələsmə, görəcəksən. Həkim müqəddəmi, xahiş olunur, gözləmə otağına gələrsiniz. Salam. Salam. Nəsə baş verib, saman? Yox. Nənəmə baş çəkməyə getmişdim. Yaxşı. Özünü elə də yaxşı hiss eləmirdi. Nə olmuşdu? Gəlmək istəyir. Əgər gəlib babamı bu vəziyyətdə görsə... Mən nə bilim, yuxu görüb. Hey deyir ki, gedib hacını görməliyəm. İndi ki belə oldu, gəl birlikdə onun yanına gedək. O səni daha yaxşı başa düşür. Elə mən də onun yanına getmək istəyirdim. Yaxşı. Bu Nərgizdir axı. Onlar çıxıb getdilər. Bir-birlərini tanımırlar. Bir iş gör. Yenə tələsirsən, hacı. Bir dəqiqə gözlə. Niyə? Deyəsən, Quranım yadımdan çıxıb orada qalıb. Gözlə gedim gətirəm. Qoy qalsın sonraya. Yox, yox, indi qayıdıram. Xəstənin ailə üzvləri və yaxınlarından başqa kənar şəxslərin ICU palatasına getmələri qadağandır. Mənim xəstənin yanına girmək fikrim yoxdur. Sadəcə hacının qohumlarından bir nəfərlə görüşmək istəyirəm. Dedim axı, xanım, olmaz, qadağandır. Buna görə biz məsuliyyət daşıyırıq. Cənab, çox xahiş edirəm. Heç bilirsiniz, mən bura hardan durub gəlmişəm? Vallah uzaqdan gəlmişəm, sadəcə bir neçə dəqiqəliyəm. Odur, bax, o xanım hacının nəvəsidir. Xanım, bağışlayın xanım. Buyurun. Xanım, siz Hacı Fəttahın nəvəsisiniz? Bəli, necə məyər? Üzüm qara olsun, danışmağa utanıram. Bilirəm ki, babanıza görə halınız elə də yaxşı deyil. Əgər mümkündürsə, sizlə bir neçə dəqiqə söhbət eləmək istəyərdim. Axı, mən sizi tanımıram. Sizin üçün nə edə bilərəm? Bilirəm, xanım. Mən cənab Sərməstlə danışmaq üçün bura gəlmişdim. Amma dedilər ki, bura gəlməyib. Nə yaxşı ki, sizlə rastlaşdım. Sizdən xahiş eləmək istəyirdim ki, bəlkə siz mənə bir köməkliyə eləyərsiniz. Siz babamın şirkətində işləyirdiniz? Mən yox. Ərim işləyirdi. 6 ay bundan əvvəl qəzaya düşüb öldü. Allah ona rəhmət eləsin.
Axı mən sizə necə kömək eləyə bilərəm? Əgər bir neçə dəqiqə vaxtınız olsaydı, bunu sizə deyərdim. Bilirsiniz, mən... Xahiş edirəm, söz verirəm ki, vaxtınızı çox almayacağım. Mənim üç uşağım var, Allah xatirinə mənə qulaq asın. Əzizim, onun sözlərinə qulaq as. Məhtab, sən məni görürsən? Yaxşı, onda buyurun gedək həyətdə söhbət eləyərik, buyurun. Bəli, buyurun. Cənab sərməsti. Bəli, mənəm. Mən Huşəng Kamyabam, məni xatırlayırsınız. Bağışlayın, cənab Kamyab, sizi tanımadım. Mən cənab Fəttah Sultaninin vəkiliyəm. Aa, bəli, bəli cənab Kamyab, buyurun, mən sizi eşidirəm. Hacının qəzaya düşməsi xəbərini eşitdim, buna çox təəssüflənirəm. İndi xüsusi bir vəziyyət yarandığına görə, bir məsələ haqqında onun ailəsinə məlumat verməliyəm. Bağışlayın, nə barədə? Bunu əyanı sürətdə deməliyəm. Mən Hacının oğlu Xosrova demişəm ki, mütləq mənim ofisimə gəlsin. Sizdən də xahiş eləmək istərdim ki, siz də bura gələsiniz. Mütləq, mütləq. Nə vaxt yanınıza gəlməliyik? Bağışlayın, zəhmət olmasa ünvanı mənə deyə bilərsiniz? Əlbəttə ki, buyurun qeyd edeyim. Əgər tək bir özüm olsaydım, bütün çətinliklərə dözərdim. Axı, mən o üç yetim uşağın qarnını necə doyurmalıyam? Gedib dilənçilik eləməliyəm. Əlimi uzadıb hər qarşıma çıxan insandan pul istəməliyəm. Vallahi, onsuz da elə indi onun bunun evində qulluqçuluq eləməyə başlamışam. Yəni, ərinizin bizdən alacağı olub, şirkət ona borclu qalıb? Bilirsiniz, o rəhmətliyin hesab kitabından mənim xəbərim yoxdur. Şirkətin ona borclu olduğunu da demək istəmirəm. Onun ölümündən bir iki həftə sonra cənab Sərməz gəlib mənə 100 min tümən verdi. Güya bizə köməklik elədi. Axı, mən o 100 min tümənlə nəyini yə bilərdim? Dedim ki, heç olmasa zavodda mənə bir iş düzəltsin. Dedim ki, ərim sizin üçün işlədiyi bir vaxtda öldüyünə görə onun yerində zavodda mənə bir iş verin işləyim. Cənab Sərməz dedi ki, hələlik işçilərimizin sayı çoxdur. Gözdə yeni mağazamız açılsın, oranın bütün işləri mənliydi. Özüm orada sənə bir iş düzəldəcəm. İndi də Hacının başına belə bir hadisə gəldiyinə görə Allah bilir o mağaza nə vaxt açılacaq. Vallahi zavodda mənə nə iş desələr görməyə hazıram. Hətta oranın təmizlik işlərini də görməyə razıyam. Rab yaxşı. Onda cənab Sərməzlə danışıb sizə kömək eləməyə çalışacağam. Narahat olmayın. Siz sadəcə ünvan və telefon nömrənizi mənə verin. Sizi özüm taparam. Allah sizə kömək olsun. Allah heç vaxt sizi darda qoymasın. Tamam. Gəl sən sür. Onun dediklərinə inandın? Axı, niyə yalan danışmalıydı? Bəs nə bilirsən ki, düz deyir? İşləmək istəməyini deyirəm. Bunu da bilməlisən ki, atam heç vaxt gedib elə bir insana deməz ki, oranın bütün işləri mənlikdir. Bir dəqiqə. Alo? Salam, xanım Mubini. Mənəm, Məhtab. Çox sağ olun. Yox, hələ ki bir dəyişiklik yoxdur. Cənab Sərməst oradadır. Aydındır. Siz bilmirsiniz hara gedib. Yox, əslində cənab Qudərz Rəhimi haqqında bir neçə söz soruşmaq istəyirdim. Yəqin siz o sürücü Qudərzi deyirsiniz. Yox, mənim bildiyimə görə şirkətin ona borcu yoxdur. Hətta Hacı onun ailəsinə köməkliyi məqsədiylə 1 milyon tümənlik qəbz yazıb vermişdi. Əlbəttə buna əminəm. O qəbzi özüm aparıb cənab Sərməstə verdim. Hətta yadımdadır, belə bir söhbət də olmuşdu ki, onun ailəsinə aylıq yardımlar göstərilsin. Bəli, mən bundan artıq heç nə bilmirəm. Qalan şeyləri cənab Sərməzdən də soruşa bilərsiniz. Əlbəttə, xanım. Oldu, çox sağ olun. Xudahafiz. Gördün,
Deyirdim axı, insan gərək hər adamın sözünə inanmasın. Axı, niyə o yalan danışsın? Niyə yalan danışdığını bilmirəm. Sadəcə görürəm ki, onun sözləri sənə çox təsir eləyib. Salam, xanım. Salam. Mən sərməstəm. Cənab Kamyab zəng vurub mənə çağırmışdı. Görüşməliyik. Bəli, bir dəqiqə gözləyin. Təşəkkür edirəm. Cənab Kamyab, cənab sərməst buradadır. Bəli, bəli, mütləq. Bəh-bəh, salam. Xoş gəlmişsiniz, cənab sərməst. Məni xatırlaya bildiniz? Bəli, əlbəttə ki. 2-3 il olar ki, sizi görmürdüm. Bəli, mən adətən cənab sultanı ilə tez-tez görüşürdüm. Amma çox təəssüf ki, bir də onunla görüşmək bizə qismət olmayacaq. Hacının belə bir vəziyyətə düşdüyünə inanmaq mənə çox çətindir. Ancaq nə etmək olar, qismət belə imiş. Buyurun. Məhbəh Xosrov xan. Salam sənə. Maşallah, məndən qabaq gəlmişsən. Buyurun. Xoş gəlmişsiniz, cənab sərməst. Bildiyiniz kimi, mən cənab Fəttah Sultaninin vəkili olmuşam. Elə indi cənab Xosrovla bu barədə ətraflı danışdıq. Bizim işlərimiz əsasən hüquqi işlər və alqı-satqı sənədlərinə aid idi. Digər bir hissəsini isə indi açıb sizə demək istəyirəm ki, məhz buna görə sizi bura çağırmışam. Bu məsələ hacının ölümündən sonraya aid olduğuna görə, çox təəssüf ki, indi demək olar ki, artıq həmin vaxt gəlib çatıb. Vəsiyyətnaməni demək istəyirsiniz. Hacı ağa bir müddət bundan əvvəl öz vəsiyyətnaməsini mənim yanımda yazdırıb. Mən isə qanun çərçivəsində onun ölümündən sonra ailə üzvlərinin münasib bildiyi bir vaxtda onun vəsiyyətnaməsini varislər arasında açıb oxumalıyam. Deməli, atamın vəsiyyətnaməsi sizdə idi? Bəs səncə o başqa bir adamda olmalı idi? Yox, əlbəttə ki, yox. Əslində, biz də elə onu axtarırdıq. Bilmək istəyirdi ki, atam ölümündən sonra bədən üzvlərinin başqalarına bağışlanması barədə öz vəsiyyətnaməsində nəsə yazıb, ya yox. Bunu bilmək olar. Cənab Kamyab, siz təsəvvür eləmirsiniz. İndi ailəmiz çox çətin vəziyyətdədir. Niyə? Mən sizi çox yaxşı başa düşürəm, cənab Xosrov. Amma əgər atanızın belə bir fikri olsaydı da belə, adətən belə şeylər vəsiyyətnamədə yazılmır. Çünki adətən rəhmətə gedən şəxs torpağa tapşırılandan bir neçə gün sonra vəsiyyətnamə oxunur. Əlbəttə, siz haqlısınız. Biz də elə bunu bilmək istəyirdik. Amma bizim ümumiyyətlə xəbərimiz yoxdur ki, atamız vəsiyyətnamədə bu barədə yazıb yoxsa yox. Məhtab xanımdır. Məhtab? Görəsən, nə olub? Yaxşı, cavab ver görək. Ola bilsin, anamın vəziyyəti pisləşib. Bəli, Məhtab xanım, buyurun. Aha. Nənənin halı pisləşib? Nə? O nəyə görə durub gəlib xəstəxanaya? Yaxşı, hələlik, xudafiz. Buyurun. Hələ heç kimə heç nə olmamış, bir neçə müftəxor gəlib tökülüblər üstümüzə. Nə olub ki? Rəhmətə getmiş işçilərimizdən birinin həyat yoldaşına demişdik ki, zavodda bir iş olsa səni işlə təmin eləyərik. İndi eşidib ki, hacının vəziyyəti ağırdır, gəlib Məhtab xanımın ürəyi yumşaq olmağından istifadə eləyib, ağlayıb, sızlamağa başlayıb ki, bəlkə nəsə əldə eləsin. Halbuki hacının bütün hesab kitabının necə dəqiq olduğunu mən çox yaxşı bilirəm. O öz hesab kitabında qətiyyən səhvə yol verməzdi. Mən bunu hamıdan yaxşı bilirəm. İndi sabah kim gələcək, kim nə deyəcək, kim nə iddia eləyəcək, nə istəyəcək, nə istəməyəcək, bunu Allah bilir. Yaxşı, təsəvvür eləyək ki, atamın kimlərəsə borcu olub. Yəqin ki, o öz vəsiyyətnaməsində bu barədə məlumat verib. İndi də həkimlər qəti cavab verib deyiblər ki, atamın sağalmasına heç bir ümid yoxdur. Onda yaxşı olar ki, biz o vəsiyyətnaməni açıb oxuyaq. Adət ənənəmizə və qanunlarımıza görə vəsiyyətnamə açılmayana kimi vəsiyyətnamədə yazılanlar barədə mənim heç kimə, hətta varislərə də məlumat verməyə haqqım yoxdur. Vəsiyyətnamə yalnız hacağa dünyasını dəyişdikdən sonra açıla bilər. Atamın da vəziyyətini... Bəli, başa düşürəm. Lakin mən qanun çərçivəsində yalnız o öz dünyasını dəyişdikdən sonra onun vəsiyyətnaməsini aça bilərəm. Axı, hələ ki, Hacı ağa öz dünyasını dəyişməyib.
necə olacaq? Sağalmayacaq? Nə danışırsan? Heç eşitmirsən klinika ölüm keçirdən bir insan sağalar? Qəribədir. Mən də çox təəssüflənirəm. Amma bilmirəm, pullu bir qaynata öləndə kürəkənə başsağlığı vermək lazımdır, yoxsa onu təbrik eləmək? Hələ ki, baş ağrıdan başqa heç nə yoxdur. O heç, baxıb görməlisən ki, ondan sənə nə qalacaq? Əsas budur. Hə, elə mən də bu məsələyə görə səni narahat eləmişəm. Ay, səni kələybaz. Mən də deyirəm görəsən, nəcəb məni yada salıb. Buyur, əzizim, eşdirəm. Mən elə indi Hacı Fəttah Sultaninin vəkilinin yanından gəlirəm. Deyir ki, Hacı bir vəsiyyətnamə yazıb qoyub mənim yanıma. Amma deyir ki, Hacı yaşadığı müddət ərzində onu açıb oxuya bilməz. Yəni, belə bir qanun var? Hə, düz deyir. Düz deyir nə deməkdir? Onun dediklərin qoy bir qırağa. İndi bir şey fikirləşib şirkətin işlərini ələ keçirməliyəm. Bilirsən nə qədər müqavilələrimiz var? Əgər iki gündə belə getsə, bütün işlərimiz dayanacaq. Sən bu ölkənin bir nömrəli vəkili olduğuna görə sənə zəng vurdum. Mənə bir qanunu yol göstər ki, Hacının vəsiyyətnaməsini açıb oxuya bilək. Eşit görüm, sən onun vəkili ilə söhbət eləyib onu razı sala bilərsən ki, Hacı ölməmişdən qabaq vəsiyyətnaməsini açsın, biz də öz işimizi bilək də. Vallah, bu işin qanuni yolu onun vəkilinin dediyi kimidir. Onun adı nə idi? Nə bilim axı, o Şənc Kamyab idi. Özü də elə sərt adamdır ki, onunla heç danışmaq da olmur. Kamyab, ona əminsən? Hə, elə indi onun ofisindən gəlirəm. Onu tanıyırsan? Çox yaxşı tanıyıram. Doğrudan? Onun ümumiyyətlə vəkil kimi fəaliyyət göstərməsi üçün lisensiyası yoxdur. Necə? Zarafat eləyirsən? Sənin əziz canın üçün yox. Törətdiyi bəzi qeyri-qanuni işlərə görə onun vəkilli lisensiyası 2 il əvvəl ləğv olunub. Sonra da vəkillər kollegiyasından qovulub. Nə yaxşı. Onda vəsiyyətnamə, məsiyyətnamə boş şeydir. Get kef elə, hə? Yox. Əgər o həmin vəsiyyətnaməni öz lisensiyası ləğv edilməmişdən əvvəl hazırlayıbsa, onda o vəsiyyətnamə qanunda hesab olunur və yalnız qanunda nəzərdə tutulduğu kimi açıla bilər. Amma o özü qanuni vəkil sayılmır. Onda belə çıxır ki, Hacı yaşadığı müddətdə onun vəsiyyətnaməsini açıb oxumağımız üçün başqa bir yolumuz yoxdur. Düzdür? Hə. Başqa qanuni yolunuz yoxdur. Salam. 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 Salam oğlum. Salam, salam qızım. Burada nə işiniz var? Elə bilirdim bir yalan danışmaqla hər şey qutardı getdi, hə? Məhtab telefonda dediyi o məsələ barədə sizlə danışmaq üçün bura gəlib. Ürəyi yumşaq olmaq yaxşı şey deyil, qızım. Gəlin keçək mənim otağımda söhbət eləyək, gəlin. Xanımı bini, zəng eləyən olsa birləşdirmə, müraciət eləyənlər də olsa oturub burada məni gözləsinlər. Bugün sizin ikinizi birlikdə gördüyümə çox sevindim. Vallah bunu ürəkdən deyirəm. Doğrudan, sevindiyindən az qalır dürəyin geçsin, hə? Deyirdim, nə yaxşı ki, bugün sizi birlikdə gördüm. Amma bilmirdim ki, mən bugün gəlib burada sizə hesabat verməli olacaq. Siz Allah belə danışmayın. Bu məsələ məni çox narahat elədi. Yox, narahat olma qızım, zarafat eləyirdim. Burada olduğum müddətdə imkan vermərəm ki, acının kiməsə bir qəpik borcu qalsın. Bilirəm buna görə narahatsan. Amma inan mənə, heç vaxt... Görürsən özünü necə məsum bir insan kimi aparır. Həm siz, həm də xanım Mubini deyirsiniz ki, babam ona 1 milyonluq çek verib. Amma özü deyir ki, cəmi 100 min tümən alıb. Mən başa düşə bilmirəm. Çünki elə bilirsən ki, hamı sənin kimi sadədir, yalan danışa bilmir. Dilin ki, sümüyü olmur, qızım. Hey öz yerində, hərlənib fırlanıb... Kaş ki, bu sözləri danışdığın yerdə sənin o dilin quruyaydı. Belə çıxır ki... Bəli, yalan deyir. Yəni, mən sənə çubuqsuz sizlə danışıram. Şübhəsiz qanunsuz işlərinin hamısını sənədləşdirmişsən. Buna baxın. Bax budur. Bu onun qəbzidir. Nərgiz xanımın özü barmağını mürəkkəbə batırıb bu qəbzə basıb. Axı, o yalan deyir. O bizdən düz 1 milyon tümən... O qız savadsız olduğuna görə o qəbzdə nə yazıldığından xəbərsiz olub. Bir qəpik də olsun borcumuz qalmayıb və biz də bundan artıq ona əlavə pul verməyə məcbur deyilik. Xanım Mubininin dediyinə görə, o hələ şirkətdən aylıq yardımlar da alırmış, düzdür? Yox, belə deyil. Xanım Mubini yəqin ki, onu kimdənsə səhv salıb. Elə deyil. Məyər mən tapşırmadım ki, ona aylıq yardım verilsin. Gör, necə oturub orada rahat-rahat yalan danışır. Sən də durub orada ona tamaşa edirsən. Heç olmasa elə bir iş gör ki, dili tutulsun. Özündən bu qədər yalan uydurmasın. Sənə neçə dəfə deməliyəm. Mənim hər işi görməyə icazəm yoxdur. Əgər sən heç nə eləyə bilmirsən, sonda mən yazıq neyniyim. Axı o nə bilir ki, Hacı ilə mənim aramda hansı söhbətlər olub? Sən elə, nəsə gələsən, yalancı.
Məyər demədim ki, apar onlara hər ay 100 min ver, demədim. Əlbəttə, Hacının ürəyi yumşaq olduğuna görə belə bir fikri var idi ki, ona aylıq yardımlar göstərilsin. Amma mən buna qarşı çıxdım. Yəni, mən Hacıya təklif elədim ki, o xanıma pul vermək əvəzinə, yaxşısı budur onu işlə təmin eləyək. Ona balıq vermək əvəzinə balıq tutmağı öyrədək. Yoxsa başqa işçilərimiz də bizdən belə yardımlar istəyərdi. Beləliklə, nə şiş yanardı, nə də kabab. Həm Allah razı qalardı, həm də Allah bəndəsi. Özü də deyirdi ki, söz vermişsiniz. Sakit ol, Hacı. Səbirli ol. Ona görə ki, onun halına, yetim uşaqlarına ürəyim yandı. Nəyə bilərdim? Dözə bilmədim. Başa düşə bilmirəm. Axı, niyə görə o belə yalan danışmalıdır? Ürəyinin yumşaq olmasından istifadə eləyib. İndi hamı bilir ki, Hacının başına necə bir iş gəlib. Belə insanlar da fürsətdən istifadə eləyib ortalığa çıxıb özlərindən bəzi... Elə-belə durub onlara baxmaq istəyirsən? Nəsə əldə eləsinlər. O səndən istifadə eləməyə çalışır. Amma sən babanın kiməsə borclu olub-olmaması barəsində qətiyyən narahat olmamalısan, qızım. Mənim babanın bütün haqq hesablarından xəbərim var. Heç vaxt imkan vermərəm ki, babanın bu dünyada kiməsə bir qəpik də olsun belə borcu qalsın. Artıq bu xanım... Ona köməklik edəcəyimizlə bağlı öz şansını qaçırdı. Şansını itirdi. Yaxşı, indi siz yenə ona kömək eləyə bilməzsiniz. Mənim ki, buna etirazım yox idi, qızım. Sözümün də üstündə durmuşdum. Amma o durub gedib, orada-burada bizim haqqımızda 100 cür yalanlar uydurmağa başlayıb. Daha belə də olmaz da. Yəqin çox çətinliyə düşüb, ona görə. Yaxşı, gözüm üstə. Yenə kömək eləməyə çalışaram sizin xətrinizə. Halbuki ondan çox narazıyam. Çox narazıyam. Amma baş üstə. Yenə də köməkliyi eləməyə çalışaram. Başqa bir sözüm var, qızım? Allaha şükür ki, bu məsələ də həll olundu. Yaxşısı budur, biz də gedək. Gedək, nənəm nigaran qalıb. Hə, uşaqlar. Gedin, gedin. İndi nənənizin sizə daha çox ehtiyacı var. Hacının hesab... Axı, niyə durub baxırsan? Görmürsən, bütün yolları bağladı. Tələsmək lazım deyil, Hacı. Bu Mehtab üçün də bir sınaqdır. Sınaq nə deməkdir? O yolları bağladı, getdi. Onun sınağı budur ki, görəsən o da sənin kimi insanlara tez inanacaq ya yox. Cənab Sərməst. Bəli. Xahiş eləyirəm, məni səhv başa düşüb məndən inciməyəsiz. Get, qızım, get. Axı mən səndən niyə inciməliyəm? Sadəcə bunu yadında saxla ki, adam hər eşitdiyinə inanmaz. Baş üstə. Yaxşı yox. İcazənizlə. Hesab kitabı öyrənmək üçün qızlarını göndəriblər. Film 2013-cü ildə Salam studiyasında dublyaj olunmuşdu.